Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Xalqı dünyada tanıdan onun fitri istedadlı alimləri, mütəfəkkirləri və tarixi şəxsiyyətləridir. Daxili səviyyəsinə çatmış tarixi simalar əslində Tanrının sevimli bəndələridir. Heydər Əlrızaoğlu Əliyev kimi. Heydər Əliyev Azərbaycan xalqının canlı tarixidir. 20-ci əsrdə Azərbaycan siyasi tarixində özünə məxsus yer tutmuş, əzəmətli canlı örnək olan dahi lider Heydər Əliyev totalitar Sovet rejimində belə Respublikamızı parçalanmaq təhlükəsindən xilas etdi. Heydər Əliyevin rəhbər və lider kimi tarixi fəaliyyətləri nəsillər üçün böyük bir məktəbdir. Onun dərin yaddaşı, iti məntiqi, gərgin siyasi vəziyyətlərdən ustalıqla çıxmaq bacarığı, mürəkkəb siyasi situasiyalarda qərar vermək qabiliyyəti, uzaqgörənliyi, intellektual gücü, sabaha analitik baxışı xalqımızın yalnız bugünü üçün deyil, gələcəyi üçün də böyük perspektiv açdı. Öz ömrünü doğma xalqına həsr edən böyük insan 1923-cü il mayın 10-da Azərbaycanın dilbər gürşəsi olan Naxçıvan şəhərində dünyaya göz açıb. O, 1939-cu ildə Naxçıvan Pedagoji Texnikumu bitirdikdən sonra Azərbaycan Sənaye İnstitutunun Memarlıq Fakültəsinə təhsil almış, təəssüflər başlanan müharibə onun təhsilini başa çatdırmağa imkan verməmişdir. 1941-ci ildən Heydər Əliyev Naxçıvan Muxtar Respublikası Xalq Daxili İşlər Komissarlığında və Naxçıvan Muxtar Respublikası Xalq Komissarlığının Ali Sovetində şöbə müdürü vəzifəsində işləmiş, 1944-cü ildə Dövlət Təhlükəsizliyi orqanlarında işə göndərilmişdir. Bu dövrdən təhlükəsizlik orqanları sistemində çalışan Heydər Əliyev 1964-cü ildən Azərbaycan SSR Nazirlər Soveti yanında Dövlət Təhlükəsizliyi Komitəsinin sədr müavini, 1967-ci ildən isə sədr vəzifəsində işləmiş, general-mayor rütbəsinə qədər yüksəlmişdir. Həmin illərdə o Leninqradda xüsusi ali təhsil almış, 1957-ci ildə isə Azərbaycan Dövlət Universitetinin Tarix Fakültəsini bitirmişdir. Azərbaycan Komünist Partiyasının Mərkəzi Komitəsinin 1969-cu il iyul plenumunda Heydər Əliyev Mərkəzi Komitəsinin Azərbaycan Komünist Partiyasının birinci katibi seçilərək Respublikanın rəhbəri olmuşdur. 1982-ci ilin dekabrında Sovet İttifaqı Komünist Partiyasının Mərkəzi Komitəsi siyasi bürosunun üzvü seçilən Heydər Əliyev SSR-in Nazirlər Sovetinin birinci müavini vəzifəsinə təyin edilmiş və SSR rəhbərlərindən biri olmuşdur. O, 20 il ərzində 4 dəfə Lenin, Qırmızı Ulduz Ordeni ilə, çoxlu medallarla təltif edilmiş, 2 dəfə Sosialist Əmək Qəhrəmanı adını almış və bir çox xarici dövlətlərin orden və medalları ilə təltif olunmuşdur. Azərbaycanın son 30 ildən artıq bir dövrünə əhatə edən tarixi taleyi Heydər Əliyevin adı ilə qırılmaz tellərlə bağlıdır. Bu illər ərzində xalqın ictimai siyasi, iqtisadi və mədəni həyatının bütün sahələrində dirçəliş məhz onun adı ilə əlaqədardır. Heydər Əliyev rəhbərlik etdiyi dövrlərdə daim tərəqqisi üçün çalışdığı, zəngin mədəniyyəti, böyük tarixi keçmişi ilə hər zaman qürur duyduğu və gələcək nəsillərin taleyi üçün düşündüyü doğma yurdu Azərbaycanı bir dövlət kimi zamanın ağır və sərt sınaqlarından çıxarmışdır. Gözlərində açılır bu millətin səhəri
senin adınla bağlı bu halkın her zaferi. Kademin değen yerde sehralarda gül açır, Gülistan'a çevrilir yurdun kendi şehri. Güneş doğur ele bir harda çekilir adın, dosta fekaret gelir gözü kör olur yadın. Azerbaycan diyende seni düşünürük biz, azadlığı inamı halka sen bağışladın. Sen ele bir zirvesen küleçler neyleyecek, dünenim bugünüm sen, seninledir gelen. Heyder söyleyecek, Heyder halkın diyecek, halk Heyder söyleyecek.
gəlişinlə qurtulubdur bu vətən. Sən oldun bu xalqa ümid və güvən, sən oldun dar gündə köməyə yetən, ulu bir sərkərdə, ulu bir öndər. Ucaltdı hər yerdə bayrağımızı, yazdı tarixlərə ad sanımızı, tanıtdı dünyada varlığımızı, ulu bir sərkərdə, ulu bir öndər. Hara baxırsansa nişanələri, özündən sonraki abidələri, bizləri tərk etmir xatirələri, ulu bir sərkərdə, ulu bir öndər. Heydər adı dastanlara çevrildi, onun qüdrətini yer üzü bildi, Allah onu yurdumuza yetirdi, ulu bir sərkərdə, ulu bir öndər. Zəhməti ilə dirçətdi yurdunu, gücləndirdi yenilməyən ordunu, ödəyibdir min rəhbərin borcunu, ulu bir sərkərdə, ulu bir öndər. Bu idi məqsədi vətən ucalsın, oğulları düşmənləri dağlasın, analar gözünü sevinc ağlatsın, ulu bir sərkərdə, ulu bir öndər. Əlindən gələni xalqına etdi, ağ günə çıxarıb dünyadan getdi. Qoymadı desinlər yolunuz bitdi, ulu bir sərkərdə, ulu bir öndər. Özündən sonra bir davamçı qoydu, onun da bu yolu Heydər yoludur. Haqqa qovuşsa da xalqın düşünər, ulu bir sərkərdə, ulu bir öndər. Hər bir xalqı dünyada tanıdan onun fitri istedadlı alimləri, mütəfəkkirləri və tarixi şəxsiyyətləridir. Dahili səviyyəsinə çatmış tarixi simalar əslində Tanrının sevimli bəndələridir. Heydər Əlirzi oğlu Əliyev kimi. Heydər Əliyev Azərbaycan xalqının canlı tarixidir. 20-ci əsrdə Azərbaycanın siyasi tarixində özünə məxsus yer tutmuş, əzəmətli, canlı örnək olan dahi lider Heydər Əliyev totalitar Sovet rejimində belə respublikamızı parçalanmaq təhlükəsindən xilas etdi. Heydər Əliyevin rəhbər və lider kimi tarixi fəaliyyəti nəsillər üçün böyük bir məktəbdir. Onun dərin yaddaşı, iti məntiqi, gərgin siyasi vəziyyətlərindən ustalıqla çıxmaq bacarığı, qabiliyyəti, uzaqgörənliyi, intellektual gücü, sabaha, analitik baxışı xalqımızın yalnız bugünü üçün deyil, gələcəyi üçün də böyük perspektiv açdı. Salam, hörmətli tamaşaçılarımız, sabahınız xeyir olsun. Bilirsiniz ki, bugün Heydər Əliyev Əlirzoğlunun anım günüdür. Və bugün dəyərli qonaqlarımızla bərabər biz bu günü anacağıq, xatırlayacağıq və mən istəyərdim ki, qonaqlarımızı təqdim edim sizlərə. Azərbaycan və SSR-nin Ali Sovet deputatı, sosialist əməyi qəhrəmanı, prezidentə qayçısı Tərlan Ağayeva. Salamlayırıq sizi. Qadın hüquqları müdafiəçisi Qəmər Əliyarova. Salam. Peşəkar diktor Xalidə Əhmədova. Və əməkdar mühəndis Təbrik Quliyev bizim studiyamızdadır. Salamlayıram sizi və istərdim ki, elə Tərlan xanıma buyuraq. Tərlan Musayeva, buyurun. Bugün ulu öndərimiz Heydər Əliyevin xatırlanan günüdür. Yəni, neçə illərdir o xalqından ayrılmış. Amma buna baxmayaraq, mənim üçün elə bilirəm ki, Ulu Öndər ölməzdir, əbədidir, yenə də yaşayır. Onun hər günü mənim üçün xatırlanır. Nəinki onun vəfat edən günü, mənim ailəmdə, mənim xatirəmdə hər gün mən Ulu Öndərimizi xatırlayıram. Mənim yaşıdlarım və yaşlı nəsil, Ulu Öndərlə mənim münasibətimi, onun mənə bir vətəndaş kimi, bir insan kimi müxtələşməyimdə, inkişafımda, onun mənim üzərimdə olan diqqəti, qayğısı o insanların bugün də yaddaşındadır. Bugün də onlar bilirlər ki, mənim bugün tanınmağımda və xalqımın içində hürmətimdə, izzətimdə Ulu Öndərimizin böyük zəhməti əməyi olmuşdur. O nəinki mənim kimi
yəni Azərbaycan qızlarının bütün demək olar ki zəhmətkeş insanların üzərində onun diqqəti böyük olmuşdu. Mən kənd təsərrüfatında çalışdığım üçün ulu öndər demək olar ki hər il kənd təsərrüfatı ilə bağlı rayonlara çıxardı, kənd təsərrüfatında çalışan insanlarla görüşürdü və zəhmət adamlarına onun diqqəti, qayğısı çox böyüdü. Həmin insanlardan biri də demək olar ki, mənəm. Ulu öndər mənim üçün əbədi yaşardı. O, heç vaxt həmişə mən onu deyim ki, bir övladı kimi, bir Azərbaycan qızı kimi qəlbimdə yaşayır. Çünki mən bunu heç cürə hər yerdə deyirəm, mənim bugün 2-3 qazandığım hörməti saxlamağımda, xalqımın içində tanınmağımda, mənim zəhmətimlə bərabər onun bir dahi kimi, bir siyasətçi kimi, bir dövlət rəhbəri kimi, bir ağsaqqal kimi, bir insan kimi, Azərbaycan oğlu kimi Azərbaycan qadınına verdiyi diqqət, göstərdiyi diqqət, göstərdiyi hörmət, verdiyi qiymətdir. Ona görə Allah təala onun ruhunu şad eləsin. Qəni-qəni ona Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Mən istəyərdim ki, Fəran xanım, ilk tanışlığınızdan danışaq. İlk tanışlığınızla bağlı necə oldu ki, sizə belə dəstək oldu? Mən... Adi kasıb bir xanıma dəstək oldu. 17 yaşında əmək fəaliyyətinə başlamışam. Maşınla pamuk toplamışam mən. Yəni, mexanizator kimi əmək fəaliyyətinə başlamışam. O dövrdə qadınların bu peşəyə getməyi çox çətin idi. Gedənlər də çox az işləyirdi və sıradan çıxırdılar. Çox çətin peşə olduğu üçün, kişi peşəsi olduğu üçün dözmürdülər. Yəni, buna möhkəm orqanizma lazım idi. Bunu kişilər də yaxşı bilir ki, ən ağır bir peşədir. Mən də 17 yaşında bu peşəni seçdim və bu sənətdə çalışmağa başladım. Mən 20 yaşında ilk dəfə ulu öndərimiz iş başında mənimlə görüşüb. Gənc bir qız idim. Heç o qədər həyat təcrübəm də yox idi, o qədər iş təcrübəm də yox idi. Və oradan da mənim işimi bəyəndi, xoşuna gəldi. Və 20 yaşından demək olar ki, ulu öndər məni həmişə diqqət mərkəzində saxladı. Və mənə qol qənət verdi, mənə ruh verdi, onun mənə qayğısı, onun mənə diqqəti. O paytaxta otursa da, onun adi bir kənddə yaşayan bir qıza, adi rayonda çalışan bir qıza göstərdiyi diqqət elə bil mənə qol qənət verdi, mənə ruh verdi. Demək olar ki, onun hər rayonumuza gəlişi, Bərdə rayonuna, onun hər gəlişi, hər bir kənd təsərrüfatına çalışan zəhmətkeşləri ruhlandırdığı kimi mənə də ruhlandırırdı. Mən özümü yenə deyirəm, bugün onun haqqında mən danışanda yenə də həyəcanlanıram. Elə biləm ki, həmin 20 yaşında yenə o gənc bir qızam onun qarşısında titriyirdim, söz danışanda əsirdim, elə bil müəllim qarşısında çıxış edirdim. Bugün bu yaşımda da mən onun haqqında danışanda həyəcanlanıram. Elə bil ki, mənim üçün o yaşayır, haradansa elə bil ki, diqqət göstərir. Ona görə elə biləm ki, elə o gənc yaşındakı o mənim qarşımda dururdu, mənə suallar verirdi, mənim işimlə maraqlanırdı. Utana-utana mən ona cavab verirdim, çəkinə-çəkinə cavab. Bugün də elə özümü elə hiss edirəm. Və o tərbiyədən ləri gəlir. Və mən istəyirəm tamaşaçılarımızın nəzərinə çatdırım ki, Tərlan xanım 3 ailə məktəb bitirib və mən istəyərdim ki, Tərlan xanım növbəti bir sualımı sizə yönəndirim. Hakimiyyət dəyişikliyi dövründə, Heydər Əliyev hakimiyyəti dəyişdikdən sonra siz portretini hələ də öz otağınızda saxlayırdınız. Buna görə böyük təzyiqlər oldu sizə. Siz ona qarşı olan sadiqliyinizi göstərdiniz. Çox təzyiqlər oldu, amma siz dəyişmədiniz. Və səhv etmirəmsə, hakimiyyətə qayıtdıqdan sonra da bundan xəbər tutmuşdu. Bu barədə istəyərdim danışasınız. Demək, 90-91-ci illər, 92-ci illər arasındakı hakimiyyət dəyişikliyi müddətində, yəni Xalq Cəbhəsi hakimiyyətində idi. Mən seçkili orqan olduğu üçün seçki yolu ilə Rayon Xalq Deputatları Sovetinin sədri seçildim. Və o dövrdə mən
Heydər Əliyevin demək olar ki, portreti mənim evimdə bir əziz insanın portreti kimi asılır. Dövlət rəhbərliyindən əlavə də elə bir, bir yaxın doğmamız kimi, balalarım da bunu, yəni ona qarşı, ailəmdə. Elə bil ki, bir doğma insanın ki şəkilini asırsan öz evinə, mənim evimdə elə yer tutubdur bu şəkil. Bugün də həmin şəkilin qarşısında səhər-səhər mənim övladlarım baxıram ki, gül qoyublar şəkilin qarşısına. Ki, yəni bugün bir insanın elə bir xatirəsi yad edilir. O qaydada mənim üçün əzizdir. Mən onu mən yox, öz övladlarım eləyib, mən durdum, o qədər sevindim, səhər-səhər şad oldum ki, mən o insana olan istəyim övladlarıma da keçibdir. Yəni, gələcək nəsil də mən artıq aşılamışam övladlarıma da ki, yəni ki, bu insan Azərbaycan xalqı üçün əvəz olunmaz bir insan olubdur. Yəni, o bir, Azərbaycan xalqı üçün bir, deyim ki, varlıq, bir nemət olubdur, bir, nə bilim, deyim ki, əvəz olunmaz bir şəxsiyyət olubdur. Yəni, bunu mənim övladlarım bugün başa düşürsə, gənc nəsil də elə bilirəm ki, başa düşür. Və biz şahidlər, o insanla çalışan insanlar, yəni onun yüksək xüsusiyyətlərini gənc nəslə çatdırmalıdır. Onun bir dövlət rəhbəri kim olduğunu yox. Yəni, mən onunla çiyin-çiyinə çalışdığım üçün hər iki hakimiyyət dövründə mən onun bilirəm ki, onun elə xüsusiyyətləri var idi ki, əsl Azərbaycan kişisinə xas olan xüsusiyyətlər, insani xüsusiyyətlər var idi o insanda, insana yanaşma xüsusiyyətləri var idi, insanpərvərlik var idi o insanda, onun elə incə hissləri var idi ki, bəlkə də onunla yaxın olmayan insanlar onu dərk eləməmişlər, bilmirlər, bugün də bilmirlər. Ancaq onu dövlət rəhbəri kimi tanıyırlar, onu sərt bəlkə də bir dövlət rəhbəri kimi. Amma mən onun, yenirəm, o incəliyinə qədər bilirəm ki, bu insanın incə xüsusiyyətləri nədir, diqqəti nədir, onun hamısını mən bir övlad kimi bilirəm. Ona yaxın, yəni yaxın bir vaxtda işlədiyimiz müddətdə, hər iki hakimiyyət dövründə bərabər olduğumuz müddətdə mən onu dərk edirdim, bilirdim və hiss edirdim. Və mən Xalq Deputatları Sovetinin sədri seçildiyim vaxtda, doğrusu gəl, həmin portreti, onun məndəki portreti var idi. O portreti mən öz otağımda yenə də asdım, kabinetdə. Bunu mənə istəyənlər doğrusu, istəyənlər gəlib, yəni gizliş məsləhətlər verdilər, götür bu şəkili, başın ağrıyacaqdı. Yəni, bilirsiniz ki, Heydər Əliyevin komandasında olan insanları bu dəqiqə çox sıxışdırırlar, əziyyət verirlər, ailəsinə təzyiqlər eləyirlər. Sizə də o təzyiqlər? Bəli, mənə də təzyiqlər oldu. Gecələr zəngiləndi evimə, sənə, sənin uşaqlarını oğruyacaq, görbə idi onun dövlətləri. Bəli, sənin uşaqı, mənim yoldaşım hərbidə idi, onda hərbi xidmətdə idi. Bəli, mənə çox, yəni deyiləsi şeylər deyil, çox qadın kimi. Ağırlar məni çəkindimədi, qorxuzmadı. Dostlar da gəlirdilər, görünür ki, belə söhbətlər onlar da işidirdi. Gəlib mənə gizliş, yəni məsləhətlər verilə mən istəyənlər ki, götür bu şəkil, nə vacib ki, sən bu şəkili asırsan buradan. Bu, yəni işləyənlər sən də elə, az Elçi bəyin şəklin, az Məmməd Əmin Rəsulzadənin şəklin. Dedim ki, yəni ki, bunların da pərəstişkarları var. Onlar da Azərbaycan xalqının oğlanları olublar. Mən heç birinin haqqında heç nə demirəm ki, yəni neytral da demirəm ki, bunlar nə olub, xalq düşmən olub, nə olub. Yəni hərəsinin özünün yeri var xalq üçün, xalqın qarşısında. Mənim üçün bu insan şəxsiyyətdir. Dahidir. Mən yenə deyirəm, hakimiyyətə geç bilmirdim, gələcək ikinci dəfə gəlməyəcək, amma mən bu insanı yenə deyirəm, əziz tuturdum. İçinizdə o hiss var idi? Bəli, o hiss mənim, yenə deyirəm, həmişə içimdə idi. Elə bilirdim ki, o Moskvada da yaşayanda, Naxçıvanda da yaşayanda, yəni Azərbaycana da gələndə, mən elə bir, məndə də bir ümid də yaranmışdı ki, yenə axır əvvəl bu, elə bilirdim ki, mənim üçün elə bilirdim ki, Azərbaycanda bunun təsiri var hələ də. Hələ də Azərbaycanda bu adam çalışacaq, yaşayacaq, yəni bu xalqı bu vəziyyətdən qurtaracaq. Bu məndə bir ümid işığı idi elə bilir. Var idi ki, bilirdim ki, elə də olacaqdı. Amma bəli, onun çiyin-çiyin onunla çalışan insanları çox sıxışdırırdılar, çox əziyyət verirdilər. Onların biri də mən idim doğrusu. Özü xəbər tutanda necə oldu? Bəli, onun mənə sifarişi gəldi doğrusu. Sifarişi gəldi. O da belə deyim ki, bu qaydada bizdən, yəni Bərdə rayonundan əsir düşənlərimiz var idi.
erməni tərəfə 91-92-ci illərdəki döyüşçülərimizdən. Onların valideynləri gəldilər, mənə müraciət elədilər ki, siz biz gedirik Naxçıvana, bəs bizi xahiş edirik, bir dənə şəxsi məktub yazıb verəsiz, Heydər Əliyev bizə kömək eləsin, biz o əsirlərimizi yəni, ala bilək. O vaxtda da Heydər Əliyev təzə gəlmişdi Naxçıvana, yəni ki, onun öz nüfusundan istifadə edirdi, öz hörmətindən istifadə edirdi, çox əsirlərimizi xilas elədi o. Mən gətirdim doğrusu, makinada da yox, bir əl yazısıyla bir məktub yazdım ulu öndərimizə ki, Yoldaş Əliyev xahiş edilən bu bərdənlərə kömək eləyəsiz, bunların əsirləri dəyişdirəsin. Mən göndərdim, bunlara verdim, orada da gidib, onlar çox gözəl qarşılanır, mənim yəni, göndərdiyimi biliblər, məktubum çatdırılıbdır Heydər Əliyevə və orada onları kömək də elədi, o əsirlərdən onları da xilas elədi əsirlikdən. Onlar gələndən sonra gəldilər ki, mənim yanıma mənə minnətdarlıq bildirməyə, onun sifarişini mənə çatdırdılar ki, orada onlardan söhbət eləyəndə ki, qəbul eləyib, söhbət eləyəndə deyib ki, siz Tərlana deyin, özün çox riskə atmasın. Onun övladları var, ailəsi var. Yəni, məndən ötən istəmirəm ona ziyanlıq gələ, ona təziklər ola. Yəni, o qadındır, onun arxası yoxdur, köməyi yoxdur. Yəni, o adi bir, sadə bir qadındır. Mənim üçün o özünü heç vaxtı yəni, riskə atmasın. Necə dərin düşüncəyə? Bəli, onun elə bir ki, oradan bura mənə bir ata qayğısı kimi mənə gəldi. Doğrusu, mən çox təsirləndim, çox belə köhrəldim ki, gör, orada da mənə fikirləşir ki, o, yəni ki, və bu mənə görə risk. Onu bilirdi, o bilirdi ki, yəni mən onu yeri gələndə haradasa yenə də xalqın içində təbliğ edirəm. Onun mən heç vaxtı yəni iki başlı rol oynaya bilməzdim. Əqidəm başqa idi mənim. Amma bilirdi mən Əliyevi sevən insanam. Ona görə ona sədaqətimi də bilirdilər. Lap belə iqtidar da bilirdi, müxalifət də bilirdi ki, mənə yəni mən onu sədaqətimi bilirdilər. Hansı dövrdə işləməyimlə asılı olmayaraq bilirdilər. Yəni, bu da bir ağ saqqalın, yəni ki, bir Azərbaycan kişisinin öz Azərbaycan qızına olan bir qayğısı, Azərbaycan övladına olan bir qayğısı kimi mən onu qiymətləndirdim. Təşəkkür edirəm və mən istərdim ki, peşəkar diktorumuz Xəlidə xanımla davam edək. Buyurun, Xəlidə xanım. Öz xatirələrinizi danışın. Heydər Əliyevin haqqında danışmaq mənim üçün həm çətindir, həm də asandır. Çətindir ona görə ki, o əl çatmaz dahi bir şəxsiyyət olubdur. Allah Taalanın bir lütfüdür Heydər Əliyev bizim üçün. Yəni, bir lütfüdür deyəndə Allah Taalanın əhval ruhiyyəsini deyil, ən yaxşı vaxtına düşüb, bu şəxsiyyəti belə içinə yaradıb. Bu cürə qüdrətli yaradıb, bir millətə yararlı yaradıb, yəni onu. O cürə düşünürəm. Amma Heydər Əliyevlə bizim görüşlərimiz çox olub. Həddindən artıq çox olub. İstər Naxçıvanda olsun, istər Ankaraya gələndə olsun. Təbii Bakıdan başqa. Ən yadda qalanını danışım. Ən yadda qalanını danışım. Mənim üçün ən yadda qalanı 98-ci il, təbii ki, 92-ci ildən bəri biz yaxın olduq ondan. Amma 98-ci ildə ikinci dəfə prezident seçiləndə birinci səfəri hər zaman Süleyman Bey'in yanına gəlirdi Ankaraya. Süleyman Bey də bilirsiniz ki, mən onun mənəvi qızıyam, Süleyman Dəmirəlinin, Türkiyənin 9-cu prezidentinin. Allah hər ikisinə qəni-qəni rəhmət eləsin, Davuda da o cümlədən. Çünki bu insanlar qardaş idilər bir-birlərindən və istər Ankara Naxçıvan olsun, istər Heydər Əliyevlə Dəmirəlinin arasında olsun, mən canlı bir körpü idim qızım o dönəmlərdə. Və o 98-də gələndə Davud müəllim onun üçün çox gözəl bir şeir yazmışdı. Sən böyük oğlusan Azərbaycanın. Və o şəraiti mənə Bakıda yaratmadılar. Seçkilərdə onun üçün söyləyim. Bəlkə indi səhv. Elə söyləyəcəm qızım, dünya Azərbaycanlıları adından. Ancaq mən orada Hilton otelində onun üçün söylədim o şeiri. Orada söylədiyim kimi sizə də söyləyəcəm. Ey geniş ürəkli, ey ulu insan,
Ellər özü vermiş sənə şərəf, şan. Ürəyə sığmayan, kükrəyib daşan. Xalqının eşqi ilə isinir canın. Sən böyük oğlusan Azərbaycanın. Səninlə ucalıb şöhrətim, şanım. Yaşasın Heydərlə Azərbaycanım. Yaşadın yaratmaq, qurmaq üçün sən. Bəxtiyar yaşasın qoy ana vətən. Axı necə danım, necə danım mən. Canlı bir tarixdir ömür dastanın. Sən böyük oğlusan Azərbaycanın. Qarlı zirvələr tək ucadır başın. Böyük gələcəyə çatılmış qaşın. Xalqındır evladın, bacın, qardaşın. Gözəl arzularla dolaşır qanın. Sən böyük oğlusan Azərbaycanın. Gəzib dolaşdıqca hey diyar diyar. Özümü mən indi gördüm bəxtiyar. Ölkəmdə Heydər babam, sənin kimi bir rəhbərim var. Tarixə yazılmış o ülvi adın. Sən böyük oğlusan Azərbaycanın. Sən böyük oğlusan Azərbaycanın. Təşəkkür edirik. Və mən istərdim ki... Qızım, bir cümlə ilə onun dediyi sözü dediyim qızım cümləni. Və bu şeiri dinləyəndən sonra təbii ki, yanaqlarından iki damla belə yaş süzüldü və qalxdı beləcinə bir əli ilə Davudu tutdu bir əli ilə məni. Dedi, Davud, sən yazmışsan bu şeiri. Dedi, bəli, Heydər Ayş. Dedi, hələ Azərbaycanda, mənim haqqımda, sən böyük oğlusan Azərbaycanın ifadəsini heç kəsdən eşitməmişəm. İlk dəfə sizdən duyuram. Davudun alnından öpdü, mən də bağrına basıb yanağımdan öpdü və əlavə elədi. Dedi, Xalidə, sən də maşallah, nə qədər böyük bir istedadla söylədin bu şeiri. Davud mənim üçün deyib ki, sən böyük oğlusan Azərbaycanın, sən də böyük qızsan Azərbaycanın. Və belənçinə gülüşdük, sarıldıq, öpüşdük. Təşəkkür edirik. Mən istəyirəm ki, Qəmər xanımla davam edək. Siz də Qusarda Heydər Əliyevi görmüşsünüz, ünsiyyətdə olmuşsunuz. Mən istərdim ki, bu barədə danışaq. Mən əslində Qusarla xatirələrimi ondan başlamaq istəyirəm ki, yəni Xalidə xanımın şeirindən sonra həqiqətən çox pis kövrəldim. Onun sözünün müqabili bir az öncə müəllim də belə bir söz söylədi ki, hərdən biz deyirik ki, Heydər Əliyevin anım günü. Amma doğrudan da anım günü gərək bizim logikamızdan çıxsın. Çünki Heydər o böyük dahi insan hər bir kəsin evində, ailəsində, qəlbində, hər bir kəsin ruhunda yaşayır. Çünki biz həqiqətən də Azərbaycan övladı deyəndə biz onunla bir nəfəs alırıq bugünkü gündə də. Hətta Xalidə xanım elə bir çıxışlarımız olur ki, mənim ulu öndərdən sonra da möhtərəm prezidentimiz deyərək onun adını çəkmişəm və sonradan doğrudan da özümü yığışdıra bilməmişəm ki, mən belə, amma mənim üçün hər zaman doğrudan da Azərbaycanın, yəni bugün Allah onun oğluna da can sağlığı versin. Mən onları bir-birindən ayıra bilmirəm. Allah onun ömründən, yəni buna da pay versin. Çox, yəni biz sevincli bizim üçün belə bir insanın bugün Azərbaycanın prezidenti olmaq. Amma yenə deyirəm, qəlb bir nəfəri o qədər sevir ki, o sevgini özümüzdən ayıra bilmirik. Mən Heydərimizi, atamızı, mən öz ailəmizdən, uşaq vaxtından sevməyə başladım. Biz televizor açan kimi, atam məktəb direktoru Tarix müəllim idi, çox da Heydər sevər idi. Biz Heydəri sevgimizi uşaq vaxtımızdan, atamızdan öyrəndik. Yəni, mənim yadımdadır ki, evimizə qonaq da gələndə, bir məclislər olanda, təsadüfən Heydər televizorda olanda, atam bütün ailəyə, qonaqlara bir anlıq sus deyərdi. Və o televizorun səsini çoxaldıb deyirdi, hamımızı çağırırdı, 8 uşaq idi Xalidə xanım. Hamımızı çağırır, anamız da başımızda oturardı ki, baxın, diqqətlə, bunu hər bir sözünə qulaq asın. Bu böyük insandır, bu dahidir, bu alidir. Və o qədər bizi sevdirmişdi ki, o Heydəri. Biz uşaq vaxtı, hətta efirdə televizorda Heydəri görünür, özümüzü yığışdırırdıq. Ki, o bizi görür, o bizi hiss eləyir. Yəni, o qədər böyük bir sevgi ilə, dahiliklə onu bizə sevdirdi ki. Və mən, biz Qusarda, məsələn, Ləzgi xalqıydı da. Yəni, bilirsiniz, onun Qusara verən dəyəri, o zaman biz həm sərhəd idik, Rasiyanan, o Rus xalqına olan məhəbbət, o hürmətini bizə o qədər aşılamışdı ki, biz heç artı millətlərdə ayrı seçkilik görmürdük. Yəni, o qədər o zaman millətlərə böyük hörmət verdi, ləzgilərə, tatlara, hətta o vaxtı adlarını çəkmək istəmədiyim bir millətlərlə
Yəni bu insan o qədər bir yerə insanları yığmağı bacarırdı ki, öz qüdrəti ilə, öz şərəfi ilə. Mehribançılıq. Bəli, bu insanın və onun üzərindəki o gülüş, o sərtlik, o canablıq, o ne kişilik stimulu, indiyəcəndə, yəni elə bilmir ki, o bizdən ayrılıb. Şəxsin o bizdən hər zaman. Və zaman keçdi, o hadisələr zamanı atam çox pis vəziyyətdə idi. Artıq elə bir dünyasını dəyişmək üzrə idi. 90-cı ildə atam dünyasını dəyişdi. Və o heydərsizlik, o bizim boşluğumuz an. Mən onun həyatda öz bizim boş anımızı deyirəm. Yəni, Azərbaycan xalqının, desəm ki, sahibsiz bir zamanını. Bəlkə siz məndən razı olarsınız, məndən hər halda yaşca böyüksünüz. Amma mən, yəni o gün doğrudan da biz o vaxtı haradasa ürəyimizdə bir qorxu var idi, bir yetimçilik hissi var idi, parçalanmaq qorxusu var idi və o qorxu doğrudan gətirdi bizi, o qorxunc güllərə çatırdı. Xalidə xanım, təsəvvür edirsiniz? Dərəliyin ətrafında. O qorxunu yaşadıq biz. Parçalanmanı yaşadıq. Mənim yadımda atam son günlərini yaşayırdı və bu hadisələr vaxtı, bax, o uzandığı yerdən ancaq belə deyirdi. Xalq Heydər gəlməsə, bu xalq qalmayacaq. Heydər, inanırsınız, o indi danışıram. Deyirəm, ay, papa, sən bunları hardan bilirsən? Hətta bilirəm, bu tarix müəllimidir. Yəni, bu siyasətçidir. Deyir, qızım, o başqa insandır, o dahidir. Bu dəqiqə xalqı o birləşdirəcək. O gəlməsə, xalq çırpınacaq. Və inanınız ki, hakimiyyətə gələn an atam dünyasını dəyişdi. Nə yaxşı ki, o sözü eşitdi. Bəlkə də o dünyadan nakam gedərdi, inanın mənə. O, onun aşığı idi, filosofu idi, onun, biz, o dahi idi onun üçün. Və mən atamı indi onun üçün dəyərləndirirəm ki, çünki ata biz uşaq idi, atamızın, məsələn, şəxsiyyəti biz bilə bilməzdik, amma indi getdikcə atama o qədər dəyər verirəm ki, çünki o şəxsiyyəti bizə tanıtırdı və bizdə o sevgini anlaşdırdı. Və günlərim, mən zaman getdi, uşaq evlərində gedirdim, yəni bizim işimiz ondan ibarət idi, bir xeyriyyəçi kimi. İnanırsınız, hansı uşaq evinə gedirdik, deyirdi ki, ay uşaqlar, sizə gələn dəfə kimi gətirək, neynəyək, hansı, məsələn, ya klon deyərdik, ya məsələn, bir bayram süfrəsi. Uşaqlar deyirdi, biz Heydər babanı istəyirik, yalnız onu istəyirik. Və görün, o insan, o böyüklüyünə, o vəzifənin sahibi olaraq hər bir uşaq evinə gedib, hər bir körpə, məsələn, biz yetim demək sözü bizim, yəni, valideyn himayəsindən uzaq olan uşaqların başına necə əl sürtərdi, onları necə danışdırardı, sanki o özünü unudardı. Və biz üç nömrəli uşaq evində olanda o zaman möhtərəm dahimiz də oradaydı və mən bir anlıq hiss etdim ki, o bu dünyadan uzaqdır. O qədər uşaqların içində özünü uşaqlara bağlayıb ki, sanki dünyanın bütün mələkləri o zaman o dahinin ətrafındaydı. O uşaqlar mələklər idi, o da peyğəmbər idi, ya nə idi. Bax, o bir, mən səhnəni yaşadım, inanınız Xalidə xanım, bir də gördüm ki, özümdən asılı olmayaraq mən ağlayıram. O qədər sevinmişdim ki, yəni, dedim ki, siz valideynsiz deyilsiniz, sizin bugün, bax, belə bir sahibiniz var. Və bugünə qədər də biz hiss edirik ki, onun qoyduğu yolla gedirik. Həqiqətən də onun bugünləri Azərbaycan qadınları ondan sonra belə gözünü açdı, inkişaf elədi. Biz qadınlar özümüzdə bir qürur hiss elədik, biz özümüzdə bir güc. Və bugün də Mehriban xanımın, bu Azərbaycanın, məsələn, böyük bir şəxsiyyəti olmağına Heydər atamızın rolu var. Və onun qadınlıq simasında biz qadınları bütün Azərbaycanı tanıtırdı. Yəni, bugün bizim Azərbaycan dünyaya deyəcək sözlərimiz var. Biz arxayınıq. Təşəkkür edirik. Və mən istərdim ki, görüntülər hal-hazırda təqdim edəcəyik. Mən istərdim ki, Təlan xanım, siz də bu barədə danışarsınız. İndi görüntüləri hal-hazırda rejissorumuz təqdim edəcək. Pambıq tarlasında sizə yaxınlaşması, yəni o barədə görüntülərimiz olacaq. Hörmətli rejissorumuz. Və buyurun, Təlan xanım, siz də məlumat verin görüntülər haqda. Heydər Əliyev hakimiyyət dövründə, birinci hakimiyyət dövründə düz 15 dəfə Bərdə rayonuna səfər edibdir. Elə rayon var idi, elə il var idi ki, 2 dəfə gəlirdi həmin mövsümdə, pambıq yığımı mövsümdə.
Hər gələndə demək olar ki, o protokolda oldu, olmadı. Özü tələb qoyurdu ki, Tərlanın iş yerinə mənə aparın. Tərlanla iş başında görüşüm. Bəzən onun o səfəri, yəni ki, mənimlə görüş səfəri planlaşdırılmırdı. Təsadüfən keçəndə ki, mənim işlədiyim yerdən deyirdi ki, yaxındır buradan, çönün bir görüm, Tərlan neyiniyir, nə iş görür? Yəni, belə bir görüşləri də mənimlə olubdu. Bir də gördüm, heç mənə deməyiblər, böyürdən maşın karvanı gəldi, dayandı sahənin kənarında. Bəli, o düşürdü, gəlirdi, hamımız şaşırdıq, rəhbər deyilməmiş gəlib. Yəni, bir hazırlıq zat əvvəl gələndə görülərdi, eləyərdi sahə kənarında, yəni ki, pambıq tarlasının kənarlarında. Amma elə görüşlərimiz də olub, doğrudan da o görüşlər çox maraqlı olub. Onun görüşlərin, yəni ki, o rayonlara çıxanda özü dəstəsi ilə demək, yaradıcı insanları da gətirirdi və zəhmət adamlarını onlara tanıdırdı. Rəssamlar, şairlər, yazıçılar, demək olar ki, mən elə həmin o yaradıcı insanları Heydər Əliyevlə rayonlara gələndə iş başında çoxunu tanımışam. Yazıçılarımızı, şairlərimizi bilirsiniz ki, yəni o vaxtın insanları da bilir ki, əmək adamlarına mahnılar da heylə qoşulurdu. Şəkilləri, rəssamları, rəsm şəkilləri də rəssamlıq qalenteriyalarında, yəni gedirdi, görürdü ki, əmək adamı iş başında şəkilləri. Mən özüm təsadüfən neçə dəfə gedib məşhur rəssamlarımız, yəni şəkillərimi görürdüm ki, rəssamlıq sərgilərində asıblar, heç özüm xəbər olmadan çəkiblər. Sonra mahnılar yazılırdı, mənim haqqımda da iki mahnı, yəni rəhmətli Emin Sabitoğlu o vaxtlar. Yalçın Rzazadə, Allah can sağlı versin, oxuyubdu həmin mahnını. Ələkbər Tağıyev, Allah rəhmət eləsin, məşhur bəstəkarımız Nisa xanım Qasımova oxuyub həmin mahnını. Yəni ki, tanınmış, elə bir ki, müğənilərimiz oxuyublar, tanınmış da güclü bəstəkarlarımız bəstəliyib. Bax, belə demək olar ki, biz zəhmət adamları tanıdılırdı Respublikada. O vaxt bir dənə televiziyamız var idi, AzTV. Yəni, AzTV açırdın, bəli, çox az da olsa həmin günü o əmək adamlarını işıqlandırırdılar. Xalq da otururdu belə televiziyanın qarşısında, Heydər Əliyevin səfərlərini belə diqqətlə baxırdılar, maraqla baxırdılar. Uşaqdan böyüyə ham baxırdı və eyni zamanda həmin əmək adamlarını da artıq tanıyırlar, deyin, hə, Tərlanı da göstərəcəklər, Bərdəyə gediblər. Sizə qarşı olan diqqət də təbii ki, insanı ruhlandırır. Bəli, bizim də haqqımızda, artıq biz də o qədər böyük reklam olunurduq ki, doğrudan əmək insanları daha da həvəslənirdi zəhmətə, bağlanırdılar o zəhmətə, Təbii ki, işə diqqət olanda insan həvəslənir. Bəli, mənə misal üçün, yenə deyirəm, həmin illərdən millərlə məktub var mənim arxivimdə, yəni ailə arxivimdə. Şəxsi arxivində millərlə məktub var ki, o məktubda adi orta məktəb şagirdindən tutmuş alimə qədər, tanınmış bir insana qədər göndərdiyi məktublarda mənə hörmət, mənə məhəbbət, mənə istək hiss olunur. Bunları oxuduqca, bilirsiniz, yəni bunları da qoruyub saxlamaq mümkündür. İnsan gərək başı belə ucaldıqca, tanındıqca, yəni mən elə bilirəm ki, məni tanıyanlar bunu bilir ki, 40 il bundan qabaq necə idim elə də olaraq qalmışam. Yəni, o hörməti, izzəti qoruyub saxlamaq çox çətindir. Qazanmaq asandır, amma qoruyub saxlamaq çox çətindir. Yəni, insan gərək özü-özündən razı qalmaya, özünə pərəstişkarlıq yaranmaya. Yəni ki, bu hörmətdən istifadə edərək, bilirsiniz, həddindən artıq, yəni, deyim ki, insanların güvənini itirməyə, etibarını itirməyə, mən elə bilirəm ki, bu neçə illərdə mən bunları çalışmışam ki, qoruyum, saxlayım. Çünki bunların mənə dövlətin, hökumətin, rəhbərin məhəbbəti, istəyi, diqqəti, eyni zamanda xalqım da o istəyi, o məhəbbəti duyaraq, hiss eləyərək, onlar da mənə böyük hörmət, məhəbbət hiss eləyirlər. Bugün məni tanıyanlar, tutaq ki, ekran qarşısında oturub mənə baxanlar, məni tanıyan insanlar, mənimlə yaxın olan, ünsiyyətdə olan insanlar, mənimlə çalışan insanlar bilirlər ki, necə varam, gənclik dövründə elə də qalmışam. Mən, bax, o hörmətdən də istifadə etməmişəm.
o yenə deyirəm, mən o diqqətdən də istifadə etməmişəm. Yəni, əksinə məsuliyyəti daha çox üzərimə götürmüşəm ki, mənə xalqım bu hörməti göstərir, mən bundan yəni, öz şəxsi mənafiyyəm kimi istifadə etməyim. Ona görə bugün buradasınız. Tərlan xanım, sizə təşəkkürümüzü bildiririk. Sağ olun ki, kanallar içində məhz Dünya TV-ni seçdiniz, bu sabahı seçdiniz. Öz adımdan da xüsusi təşəkkürümü bildirirəm. Minnətdaram. Siz yaşayan bir tarixsiz. Mən də minnətdaram ki, bizim kimi insanları yada salırsınız, dəvət edirsiniz. Xüsusi də bugünkü gündə bizim üçün əziz olan, deyim ki, ölməz olan, əbəd olan, mənim üçün daha doğma əziz olan bir insanın bugün, yəni yada salınan günüdür. Belə bir gündə məni dəvət etmişsiniz. Mənim üçün həmişə yaddadır o insan, ancaq xalqım qarşısında, yəni ki, televiziya tamaşaçıları qarşısında yenidən məni o vaxta aparmağınız, yenidən mənə o günlərimi xatırlamaq, gəncliyimi, cavanlığımı, ölməz liderimizlə görüşlərimi xatırlamaq doğrudan da mənə çox təsir etdi. Bunun üçün minnətdaram mən. Təşəkkür edirəm. Və mən istəyərdim. Tamam, bir əfəndiyə sözü verəcəksiniz. Amma mən bir cümlə deyəcəm Tərlan xanımın çıxışına sadəcə bir nöqtə vurmaq istəyirəm. Deməli, danışdı da qızım kənd təsərrüfatı işi. Ümumiyyətlə, əmək qəhrəmanlarından söhbət düşdü. O əmək qəhrəmanları Azərbaycanda o zaman bir dənə tək televiziya vardı, Azərbaycan Dövlət Televiziyası. Amma bütün məhsullar toplanandan sonra qızım payızda məhsul bayramları keçirilirdi. O televiziyada elə bir region yox idi ki, o gəlib Azərbaycan Dövlət Televiziyası, o əmək qəhrəmanları iştirak eləməsinlər. Amma bu da birbaşa Allah qəni-qəni rəhmət eləsin, Heydər Əliyevin planı idi, onun uzaq görən siyasəti idi, vətənini necə tanıtsın, evlatlarını, o qəhrəmanları xalqına necə tanıtsın, bu hamısı o rəhmətliyin ideyalarıdır. Təşəkkür edirəm və mən istərdim ki, əməkdar mühəndisimiz Təbrik Quliyevdən danışaq. Sumqayıtı qrup yaradanlardan biridir, əməkdar mühəndisdir və istərdim ki, təbrik mənim, buyurun, sizdən danın. Bugün doğrudan da Azərbaycan xalqı üçün çox yaddaşlarda qalan, bax verək ki, ağır gün olsa, bir gündür. Mikrofon zəhmət olmasa. Bugün həqiqətən də Azərbaycan xalqı üçün yadda qalan, ağır günlərdən də biri olsa, amma Heydər Əliyevin vəfatı günüdür. Bu, mənim şəxsi fikrimdir, mən bu sözü təkrar demişəm, yenə də deyəcəyəm. Bugün anın günü kimi adlanır. Mən doğrudan da bu sözün mənasını Heydər Əliyev üçün bilmirəm. Çünki Heydər Əliyevin yaddan çıxan saati var, dəqiqəsi var ki, bu millətin qarşısında ki, biz ildə bir dəfə vəfat etdiyi günü anım günü kimi qeyd eləyə və yaxud da ki, bu münasibətlə yığışaq və nə isə izah edək. Heydər Əliyev elə bir şəxsiyyətdir ki, onun haqqında mən əlaqəm olub, görüşlərim olub, iştirak eləmişəm onun müşavirələrində, ondan sonra Sumqayıta, 16 dəvə Sumqayıta gəlib. 72-ci ildə birinci dəvə mən Heydər Əliyevi görəndə açıqı deyib, baxmayaraq ki, onda Tərlan xanım dediyi ki, mən də onda cavan idim. İnanırsınız ki, bu insanın o xarici görkəmində peyqəmbərli, yəni o vaxt yağırdı. İnanılmaz dərəcədə bu insana baxanda insan doğrudan da necə deyilə şoku düşürdü ki, bu qəribə bir şeydir ki, bir insanda bu cür gözəl danışıq qabiliyyədir. Birinci dəfə daha yaxından gördüyüm o oldu ki, 72-ci ildə tənəffüslərdə elan olanda, bilirsiniz ki, indiki Heydər Əliyev adına sarayda süfrələr açılırdı, tənəffüsdə cəmaata sok verirdilər, su verirdilər, Heydər Əliyev də gəlirdi, gəzirdi belə. İnanırsınız ki, mən o günü, o insanı görəndə, indi də yadıma düşür, Tərlan xanım demiş ki, yadıma düşəndə, mən çox belə dəhşətli gəlir ki, bu peyqəmbər sifətli, mən demişəm də, yazda da yazmışam ki, bizim nasibimiz olduğuna görə biz onun başa düşməyədik, o peyqəmbərdir. Yəqin ki, bir neçə ola bilər əsrdən sonra, 50 ildən sonra, 100 ildən sonra o peyqəmbər olmağa təsdiq olunandır. Çünki mümkün deyil ki, bir insanda bu qədər varlıq olsun, Allah varlıq versin. Bir də bilirsiniz, geri gəlmişəm, o da deyim. Deyirlər ki, Allah peyqəmbərləri o vaxt yer üzrə göndərib ki, onlara ehtiyac olun. Hər bir peyqəmbərin yer üzrə gəlməsinə ehtiyac olun. Bəli, bəli. Məsələ ondadır ki, bəli, bəli. O peyqəmbər sözü o demək diyor ki, elə ancaq dinin əlaqədərdir.
Peygamber sözün özü çok derin, hattan artık derin bir sözdür. Ve defalarla eşitmişik ki, Allah peygamberleri yeryüzüne hansısa mesele yaranan da gönderir. Heydar Əliyev yəqin bir sözün de düğüye ona göre gelip ki, bu zamana gelecek, bu vaxt gelecek, Azerbaycan halkını yel eləyəcək. Leyhan, ben açığı deyim, her defa Heydar Əliyevi görəndə də, bayağı da onun hakkında işlendə də duygulanır. Bir sizə göre. Bak, indi görürsün, Təllak xanım da dedi, xanım da dedi, siz de dediniz. Xaldı xanım da dedi. Bu insan adi bir fəhlə. Təllak xanım bugün Təllak xanımdır. Təllak xanım 20 yaşı olanda adi bir fəhləymiş. Adi bir fəhləsə, kənd təsafanın en ağır sahasında işleyen bir kızım. Ama bu insanı ona gösterdiği münasibət, ona elədiyi şəxsi hörmət, heç Təllak xanım deyil. Yüzlərlə adi fəhlələrdə durmuş hər bir insana elə hörmət edir. Mən başqa bir misalda demək istəyirəm bu Heydər Əliyevlə əlaqədar olaraq. Təsəvvür eləyin ki, hər dəfə Sumqayıtə sonrakı dövlətin izə başçısı təyin eləyəndə bir söz deyə tapşırırmış. Sumqayıt ağır iş sahəsi olan bir şəhərdir. Oradakı insanlara qayğı göstərir. Bilirsiniz? Qayğı göstərir. Və yaxud da gələrdi Sumqayıtə. 16 dəfə Sumqayıtda olub. Bilirsiniz, o elə qəribə çıxış eləyərdi ki, bizim hamımız, mən hiss edirdim ki, bəlkə də orada iştirak edir, 100% insan hamısı bax belə məhətlər qalırdı ki, nələr danışır. Valla bir dəfə də, axırıncı dəfə Sumqayıta gəlib, yəqin ki, yadınızdadır, 3-cü aprel 2003-cü ildə 55 dəqiqə çıxış elədi. 55 dəqiqəli çıxışda o yüzden o vaxtın səhətində problem yaranmışdı. Artıq yaranmışdı. Və Sumqayıta gəlməyə də onun məsləhət görmürlər ki, Sumqayıta yazan bu insan Sumqayıta, Sumqayıtlılar olan susu hörmətinə görə hücumda təşkilatı məsələ var. Demiş ki, özüm gedəcəm. O 55 dəqiqədə Leylə xan, bu insan səhətində problem olan nədir dik dayandısa, nədir çıxış elədirsə, bütün zal heyran qaldı. Yəni bu şəxsiyyət bu belə adi bir insan deyildi. Və onun elədiyi çıxış Sumqayıt üçün, Sumqayıt rəhbərliyinə və Sumqayıt sənayesində və hər hansı bir yerdə işlənilər üçün proqram çıxış oldu. O proqramın çıxışına çıxış elədi. Sonra Təllak xanım, sizin o şəkil məsələdə mən də onu demək istəyirəm. Mənim də otağımda, iş otağımda Heydər Əliyevin ikinci dəfə sosialist əməyi fəxrat almasının portreti var. O vaxtda mən açığı deyib, Elçi bəy mənim həm yerlimdir, həm qohumçuluq əlaqələrimiz var. Buna baxmayaraq mən o portreti götürmədim. O vaxtda çox adamlar mənə də otağıma gəlsə, dedilər ki, bunu götür filan elə. Sonra bəzi də hətta hədər qorxunda gələnlər oldu elədi. Amma sonrakı illərdə həmin adamlardan mənə təşəkkür eləyən oldu ki, sən deməsə düz eləyibirsən, o portreti götürmüşsün. Yəni, müxalifət özü də Heydər Əliyevin kim olduğunu başa düşür. Və düşdü də. Yəni ki, bunu qazanmaq, bunu başa bacarmaq çox böyük bir ustalıq istəyir ki, sənətkarlıq istəyir ki, səni düşmənin də sənə sonra başa düşsün ki, düşmən münasibətdə olan düşmən deməz, deyim. Yəni ki, o olan ideyası elə idi də, yəni olan da münasibəti elə idi. Günlük yaşayan adamlardır. Onlar da bilirsiniz, onlar da xalq üçün çalışırlar, amma səviyyələri elə idi ki, yəni Heydər səviyyəsi deyildi ki, onlar o qədər başa düşə biləydi. Və onlardan da bir neçəsi... Mənim başımağın gəzə bilməyənlər. Həmin söhbətdə. Bunlardan da bir neçəsi, mən sonraki vaxtlarda təsəvvür etsin ki, təşəkkür edənlər, yaxşısınız şəkilsən. İnan sizə də yəqin minlərlə, milyonlarla deyən olub ki, bəlkə də özə deməyiblər, üzə deməyiblər yaxdı. Çünki o, onu... Mümkün deyilə ki, bu adamı unudasan, bu adamı... Sevməyən olsun, bəli. Bəli. Və ya 98-ci ildə Sumqayıtda, ikinci dəfə prezident seçkilərində görüş keçirdi. Və inansız ki, hər bir sözü, hər bir gəlişi, o yüzden onun çox bir qəribə də xüsusiyyəti var idi ki, əvvəldən təyin olunmuş marşrutlarına gəlmirdi. Biz onu tamam ayrı yerdən gözləyirik, bir də görür xalqın içindən gəldi, bilirsiniz? Hər zaman xalqın içindən gəldi. Xalqın içindən gəldi, Leyla xanım, orada bir gürültü qalxdı, əl çalmaq qalxdı. Heydər deyib çığıranlar oldu, bilirsiniz hətta. Və bir başqa məsələ də, biz orada iki nəfər çıxış eləməliydik. Bu görüşdə çıxış eləməliydi. Allah rəhmət eləsin.
bu yaxınlarda dünyası dəyişdi, Binara xanım, məktəb direktoru idi. Bir də mənə icazə vermişdilər ki, çıxış eləyə. Bakıdan çıxanda demişdi ki, o insanlar çıxış eləməsin. Əgər çıxış eləmək istəyən olsun, fəhlə eləsin. Bilirsin? Yəni, bura fəhlə şəhərdir, bura ağır bir şəhərdir. Yəni, Təbriz Kuleyevin çıxış eləməyə bir elə də... Yəni ki, onlar tanıyırlar da, onun çıxışı lazım deyir mənim üçün. Amma çıxışlara qulaq asmışdı. Çünki o çıxışlar lentə yazılmışdı, qulaq asmışdı. Əsas o fəhlənin olan fikirlər. Sonra mən o görüşdə, o vaxt o görüşün təşkilatçısı kimi arxa tərəfdə dayanmışdı. Bir də baxam ki, o tribunada pilləkan biri hündürdü. Aşağıdan birinci pilləkan hündürdü. O pilləkanın hündürlüyü məhz şoka saldı. Heydər Əliyev qutuza görüşdən sonra düşdü, gəldi. Nesə də bir əl uzatdı mənə, mən onu görüşə bilmədim. Görüşə bilmədi, binarsız o insanın psixologiyası pozdular. Bax, insana belə bax, o forma ona baxırdım. Çünki o məni elə bir vəziyyətə qoymuşdu ki, o pilləkan. Sonra dedim yoldaşlara da, dedilər ki, əl verir, əl vermişsən. Sonra sən, özdə bax, belə dayanıb söhbət edirdi ya. Elə şəkillər var, düzdür, mənim əlimə Yəni, heç sürə onu da bilmirəm, onun o baxışını, o gözəlliyini. O vaxtı da onun yaşı çox, 80-də yaxın yaşı var. O cür duruşunu, o tribunada bir dəfə ayağım tərpətmədi bu insan, bilirsin. Bir dənə də kəlmə sözü iki dəfə təkrar eləmədi. Allah bundan başqa insana nə verə bilər? Bu vergili insanın haqqında danışmam, kimsə, nəsə, mənfi söz danışa bilsə, inanc olar, ola bilər. Çox nəhəng bir insan, bu Azərbaycan xalqı, xoşbaq xalqdır ki, onun Heydər kimin oğlu olub. Və bunu Allahdan gəni-gəni rəhmət diləyirəm mən şəxsən və sizin də dediyi sözdə özündən də sonra elə bir məktəb keçdi ki, bugün İlham Əliyevin, Mehriban xanımın Respublika elədiyini, bu Respublikanın inkişafını görmək üçün heç də lazım deyil. Biləcəyinin dincindən sağa-sola baxsaz bəsdir. O evləri, o ev mədənləri var idi, uzaqdan baxırdı, dikdən baxırdı, gözə ancaq acılıq verirdi. İndi baxırsa, nə qədər gözəlliklər. Görürsünüz, qısa bir vaxtda, bəli, qısa bir vaxtda bu qədər var dövlətin Azərbaycana gəlmək, insanların yaşayışını yüksəlmək. Deyirlər ki, başı şəhərdə profka əmələ gəlir. Profka belə əmələ gəlməyir. Bu insanların... İmkanlarının artmağındandır ki, hər bir ailədə maşın var. Onu, var ki, onda maşını var. Onu deyəndə, doğrusu deyəndə ki, belə, o biraz cəmaat başqa deyir, amma mənə xoşum gəlmir o sözlə. Mən deyirəm ki, şükür Allah'a ki, baş şəhərimizdə 8 yolluq yolda profka var. Deməli, bu insanlarımızın vəziyyətinin yaxşı olmasıdır. Bu da yaradan kimdir? Bu günləri... Beyriban xanım, adicə bir insanın, adicə bir qadının nələr eləmir. Resulqamızda siz də işləmirsiniz, televizor sahəsində bilirsiniz, bu günləri heç bir şey demir. Təkcə bir dənə kətlərdə, Leyli xanım, kətlərdə elə məktəblər var ki, bizim vaxtımızda inanırsınız ki, o məktəbləri biz şəkilin görə bilməz. Hamısını da Mehriban xanım tiktirir. Hamısını bizə, mən olmuşam kətlərdə, görmüşəm də. Deyiblər ki, bunları Mehriban xanım. Və ya bu günlə musiqimizdə. Kətlərdə olan məktəblər, ümumiyyətlə orada o uşaqlar üçün hazırlanan o şəraitlər, bəlkə də şəhərimiz də o qədər gözəl deyil, mərkəzimiz də o qədər gözəl deyil. Dəqiq, çox dəqiq deyirəm. Mən də deyirəm, mən olmuşam, baxmışam, elə uzqar kətlərdə məktəbə bağırırsan. Özə kimdən sorsa deyir ki, bəs Mehriban xanım təşəbbüs. Ona görə də hər kəs təhsil alır, cavanlar oxuyur, yəni o eşq nə yaşayır, çünki onlara diqqət görünür. Bir şey əlavə eləmək istəyirəm. Ay, siz bitirdiniz. Bir dənə sözümü deyim. Mən institutu qurtarmışam 70-ci ildə, Heydər Əliyevin bir illik rəhbərliyi olan dövründə. Yəni ki, 69-cu ildə bilirsiniz ki, o rəhbərliyə gəlmişdi. Amma o vaxtları Heydər Əliyev görünmürdü. Yəni, siz bilirsiniz ki, bir neçə ay... Niyə, Mixailo kimi görünürdü? Yox, yox, elə görünürdü. Siz onu görə bilmirdiniz. Elə görünürdü, amma... Şilafasını başına qoyub elə girirdi millətin içində. Aşara getmirdi. Yeri gəlmişkən, o Naxçıvandan olduğuna görə, Naxçıvanda olan meyvələri dadında bilir. O gəlir pasaj bazarına. Hərlan xanım, çox bir maraqlı əhvalat. Gəlir pasaj bazarına ərik bax. Görür ki, stolların üstündə ərik var. Ondan kimdən soruşur, bura hara ərik deyir, orduma da ərik. Baxır, qoyur, gəlir bir nəfərə, özdə o bir balaca, belə qəribə insanıdır, Allah rəhmət eləsin. Onun əriyinə baxanda deyir, har əriydi, deyir, orduma da əriydi.
deyir, əvvəl baxır, deyir, onda bir kilo çək mənə. O adamın adı Abduludur. Deyir, səhər gəldi bazarı gördü, bir daha mən polkamdan başqa heç kəsin polkası yoxdur. Yalancı orduma da əylən yığışdırıblar. Yəni, bu insan elementar bir dədən meyviyə də. O nəyə görə o 70-ci ildə qutarmağımı misal çəkdim, sonra biz eşidirdik ki, bilirdik də. Heydər Əliyev tələbələri, şagirdlər, məktəbdə qutaran tələbələri bir-bir xarici ölkələrə, indiki üçün MDB ölkələrdir. Xarici ölkələrə birisi nələri planlaşdırırdı? O hərbi məktəbin açılması nə idi? Heç kəsin ağına gələ bilməz ki, Heydər Əliyevin planları nə idi? Başqa heç bir şey. Bu insanın nüfuzunun dərəcəsinə baxın ki, 39-cu ildə xalq düşməni adı almış Hüseyin Cavidin məzarını gətirib Naxçıvanda dəfn elətdi. Heç bir ölkə, Respublika başçısı bunu elə bilməzdi. Heç bir birinci katib bunu elə bilməzdi. Amma ona qədər onun gözü, Tərlan xanım diqqətçiliyindən danışır, Tərlan xanım çox yaxın olubdur. Bütün münasibətləri bir, hansı sahiyə bu insan yanaşmayıb, özdə hüsnü də tərə, düşünə-düşünə yanaşmayıb. Və yaxud da bir dəfə oxudu, o duyğulu olmağımdan oxudu, küçələrə su səpmişəm. Zərfə xanım təzə rəhmətə gedən vaxt idi. Sizi yadınızda da onu necə qəhərləndi. Onu görmək lazımdır, onu görmək lazımdır, onu hiss eləmək lazımdır ki, bax, bu insan qəddarlıq deyəndə, hökmülü deyəndə başqa söhbət, amma bunun nə qədər incə qəlbi var idi. Nə qədər, yox, yox, yəni ki, rəhbərdir, görüntüsündə. Bəli. Məqabiliyyətdə olmazdı, həlbəttə ki. O olmasa, qəddarlıq yox. Bəli, bəli. Ciddilik olmasa, o qəddarlıq deyil, onda ciddilikdir. Amma nə qədər də duyğulu insanıdır. Siz nə qədər duyğulu, nə qədər... Mən onun haqqında yenə də deyirəm, inanırsınız ki, bəlkə bir sutka danışam, ürəyim boşalmaq səhər, az olar. Allah da qan-qan rəhmət eləsin. Allah rəhmət eləsin. Xalqımızın həqiqətən də o Davud müəllimə də Allah qan-qan rəhmət eləsin. Çox gözəl. Davud müəllimə götürmək istəyirəm. Çox gözəl. Çox gözəl bir onun xatirəsi var. Onu anlatacağım sizə indi. Verin mikrofonu, zəhmət olmasa. Təşəkkür edirəm. Buyurun, etək. Demək, qızım, Heydər Əliyev üçün bir çox insanların şəxsi həyatında çox böyük rolü olub. Və Azərbaycan Dövlət Televiziyasında o zaman, yəni Heydər Əliyev ilk gəldiyi zamanlarda 69-dan 82-ci ilə qədər birinci katib işlədiyi dönəmlərdə tək bir dənə səs vardı, kişi səsi Dövlət Televiziyasında, o da rəhmətli Rafiq Hüseynov idi. Amma hər gündə günün ekranı xəbərlər proqramı gedirdi axı. Davud müəllim onda radioda işləyirdi. Radiodan Davudu dəvət edirdilər Azərbaycan Dövlət Televiziyasına 3 gün həftədə yalnız Heydər Əliyev üçün nitqlərini, çıxışlarını oxumaq üçün. Günlərin bir günündə də yenə Davud oxuyur Heydər Əliyev üçün nitqini, özü baxır. Baxanda çox bəyənir həddindən artıq Davudun səsini və o dönəm bizim televiziyanın rəhbəri Qurban Yusuf Sadə idi. O da rəhmətli Heydər Əliyev üçün özünün müəllimi olub. Və zəng eləyir Qurban müəllimə, deyib Qurban müəllim, bugündən sonra mənim bütün çıxışlarımı, nitqlərimi bu Azərbaycanın Livitanı Davud Əhmədov oxumalıdır. Orada qızım Davud Əhmədova Livitan ləqəbini qoydu Heydər Əliyev. Və Qurban müəllim də onun sözündən tez istifadə elədi. Davuda vışı kateqoriya, yüksək kateqoriya, diktor kateqoriyası verməkdən keçirdi televiziya. O, bu ölənə qədər də Davud müəllim orada diktor işlədi. Yəni, çox böyük rolü olub yəni bizim həyatımızda. Hətta Davudu, mən Türkiyə köçəndən sonra da, Davud müəllimin sənədi yox idi, dokumenti yox idi ki, necə gəlsin də, xarici pasportu yox idi. Zəng elədi mənə, dedi, ay xalidə, mən evi bir nəfərə tapşırdım, amma mənim dirahı pasportum yoxdur. Dedim, sən narahat olma. Birbaş gəlginə Naxçıvana, Heydər Əliyevin yanına. Başqa heç nədə işin olmasın. Yaşım, gəlib Heydər Əliyevin yanına orada, Heydər Əliyev şahı prokuroru, bir dəndə belə kağız yazıb. Ha, deyəcə kağız ayında, orada onun imzası çox böyük rolü oynayır axı. Göndərib, oradan Naxçıvandan gətiriblər Davudu. Iğdıra, Iğdırın valisinə tapşırıblar, Iğdırın valisinə düz Ankaraya göndərib Davudu. Bu kişi belə şəxsiyyət idi yəni. Şəxsiyyətlər, belə şəxsiyyət idi. O kimlər ki, ona dəyər verirdi, onu sevirdilər, onun haqqında yaddan çıxartmırlar. O insanları çox gözəl qiymətləndirirdi. Sözsüz, itirməyə. Və bir dənə də qızım bir harçıya çıxmaz deyirəm. Onunla ümumiyyətlə çox bağlı, onunla bağlı mənim xatirələrim çoxdur. İl 1993-cü il, may ayının 10-u, Heydər Əliyevin 70 illik yübileydi Naxçıvanda.
Oradan sadəcə mən çox şey danışmayacağam. Amma bir dənə onu qeyd eləmək istəyirəm ki, mən çıxışımda ona uzun ömür, can sağlığı arzu eləyəndə sadəcə onu dedim ki, Heydər Əliyev, axırıncı cümləmi deyirəm. Bu Naxçıvan sizə artıq dar gəlir. Mən bir də Azərbaycana gələndə sizi Bakıda görmək istəyirəm. İnşallah. Təşəkkür edirəm. 45 gündən sonra gəldi Bakı. Təşəkkür edirəm. Buyurun. Təbrik mənim. Davam edin. Üzür diləyirəm. Yəni sizin sözünüzü böldüm. Onun sonra Heydər Əliyev sonra yaddaşı məsələsi. Fenomen yaddaşı vardır. Bu deməli, orada mən oxuyanda mənim atam o vaxtı və Komsomol kağıdı, Komsomol kağıdı, bəli. Hansı rayonda? Nereye göre? Bəli. Hansı rayonda? Ordubad rayonu. Ha, Ordubad'da. O yegane insan olub ki, 70 il ərzində Komsomol kağıdı deputat olub. Ondan sonra biz 10 ildə kağıdmışıq. Neyse. 78 ildə rayona gələndə, rakonda atam ömrü boyu parti işini işləyib. Rayona gələndə, çıxanda, atam da yola salırmış. Çıxanda bizdə bizi kağıdıma deyir ki, burada Müzəffər Quliyev var idi. Mən onun çıxışlarını Komsomolun Naxçıvanda olur da, mərkəz Naxçıvanda deyə, Naxçıvanda konferanslarda elədiyi çıxışlar heç rüyadımda çıxartmıyor. Rəhmətə gedib, yoxsa yaşayır. Atam da izmizdə dayanıblar. İndi atam cavan o vaxtı görüb. Katib deyib ki, bəs Müzəffər Quliyev sizin izmizdə dayanıb. Bəsə, atam o nə cür qucaqlamışdırsa, nə cür belə çox bir qəribə demişdir. İllər öz işini görür də Müzəffər mənim. Amma siz elə mənə gözümdə Komsomolsunuz. O şəkilləri o vaxt çəkmişdilər. Sonra gəlmişdi Bakıya. Bakıya gələndə 9 mayda bilirsiniz də, hər il parad 9 mayda qələbə günü münasibəti ilə o vaxt ki, Dağüstü Parkda görüş keçirərdi. Deməli, o şəkildə var məndə. Köhnə katiblər, ondan sonra vəzifədə olan insanlar belə dayanıb, əmim dayanıb onların içərisində. Gərgədən çıxıb, görüşdə gəlib, əmimlə görüşüb, əmimə deyib ki, o bilirdi ki, əmim onu dadaş deyib. Bizdə rayonda böyük qardaşlar dadaş deyirlər. Bəli, biz Lənkəranda deyilərdir. Çıxıb oradan deyib ki, Həsən müəllim, Ordubada getmişdim, dadaşı o gördüm, amma yaman qocalı. Təsəvvür eləyik ki, bu orta məktəb uşağı, 13 yaş, 14 yaş, Komsomoldan nə vaxt olursan? Yadında saxlayarsan, adın da yadında saxlayarsan, soruşarsan, bu bizim hər adam işi deyil. Yəni, bu insanda mən yeni təkrar deyirəm ki, elə bir saha yoxdur ki, deyəsən ki, bu insanda o yoxdur. O canlı tarix idi, hər şey yadında çox idi. Çox dəhşətli bir vəziyyətdir. Ona görə buna peyqəmbər deməmək, mələkə ki, günah. Və yaxud da bir də təkrar deyirəm, qoy, heç kəs məndən inciməz. Heydər Əliyevin vəfat etdiyi günü və yaxud da ad gününü, anım günü demək çox... Elə Heydər Əliyevin işığına toplanmışıq. Desinlər də. Mən isə bilirəm ki, o sözü nə isə dəyişməyəm. Baxmayaraq ki, bütün bizim ədəbiyyatımızda, televizorumuzda, radiomuzda qəbul olunmuş sözdür. Yaxşı sözdür. Anım sözü yaxşı, amma o Heydər Əliyev üçün deyil. Heydər Əliyevin anılmayan günü yoxdur. Çünki bizim qəlbimizdə hər zaman yaşayır. Birisi də Leyla xanım, hara gedir isə, hansı bir sahəyə gedir isə, harada oturursa, nəyəsə görür, orada o dəqiqə Heydər Əliyev gəl gözümüzü qarşısıdır. Çünki bunun əməlləridir. Bəli. Elə hər yerdə də onun rəsmi var. Doğrudur. Hər kəsin hara evində var. Həqiqətən. Evlərdə, iş müəssisələrində, yəni hara getsə onun şəklini görürük, hər zaman da elə canlanır. Ruhu şad olsun, onun bugün də, məsələ verirəm ki, bugün də Heydər Əliyevin ruhu bizim Azərbaycan xalqının başının üstündədir. Çünki bir belə dünyanın qarışıq vaxtı, bir belə dünya dəydi bir-birinə dəyir, amma bax, biz də neft ölkəsi, bilirsinizmə, bu, siz hamımız indi həyatda yaşamışıq, görmüşüq, bu dünyanın o cırmaqlaşan tərəfləri neft ölkələrinə daha çox dişlərin qızırdırlar. Biz də neft ölkəsi. Amma görürsünüz ki, şükür Allaha bu günümüz, əminimiz, əmin amanlığımız, rahatçılığımız. Yeganə ölkəyə ki, əmin amanlıq var. Böyük, çox böyük yüksək səviyyədə. Yəni, bugün də məsələ belə ki, Heydər Əliyevin ruhu bizim başımızın üstündə bizə rəhbərliyir. Allah onu qəni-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 
elə yenə deyirəm ki, biz də yəni dini kitabları oxumuşuq, o dinin içindəyik. Çünki biz müsəlmanıq, amma o doğrudan da deyir, Tanrı bir övladını sevəndə onun ən gözəl şərəfini, onun nailiyyətlərini, onun mükafatını övladlarında verir. Xalidə xanım, bu günləri Heydər Əliyev yoxdur, sözü yoxdur. Çünki onun davamçısı var. Yəni, o yol gedir. O uzun yol hələ gedəcək. Çünki o bizi, o necə deyərlər, saflığa, şəffaflığa, dürüstlüyə, xoşbəxtliyə
aparan o yol hələ gedir. Və Allahdan, Tanrıdan arzu edək ki, Tanrı öncə siz demişkən, o bizi düşmən qüvələrdən, pis nəfslərdən, yəni pis niyyətli insanlardan bizi uzaq eləsin. Və həqiqətən də Tanrı o Heydərə elə bir ruh verib ki, o müqəddəs ruh bizim üzərimizdədir. O bizim qoruyucumuzdur. Və onun simasında da bizim Azərbaycan xalqı Allah tərəfindən qorunur. Peyğəmbərləri Tanrı millətinə görə seçir. Millət necədir, elə bir onun başçısı da var. Deməli, biz yaxşıyıq ki, Tanrı bizə elə bir yaxşı dövlət başları verib, göndərib. Biz bugün doğrudan da, Xalidə xanım, təsəvvür edin, biz qadın xeylaqları səhər saat 9-da evə gəlirik, 7-də evə gəlirik. Necə azadın? Bir nəfərin ixtiyarı yoxdur, yolda bir qadın keçir deyinə. İnanın, biz bu yaxınlarda, məsələn, Kərbəla ziyarətində olduq, Məşəd ziyarətində olduq. Biz orada axşam olan kimi artıq bizdə qorxu hissi var. Məsələn, Moskva şəhərində oldum. Yəni, insanlar gecələr sanki hər kəs öz evlərinə. Amma görün, Azərbaycan bugün nə gecəsi var, nə gündüzü. Üzə ayağına, mən ən çox yeri ayağına gəlir. Xoşbəxtdik yəni bu günləri, bax bugün. Təşəkkür edirik, təşəkkür edirik. Və mən istərdim ki, Təlan xanım, istərdim ki, siz danışasınız o xatirələrdən. Çünki birbaşa alaqada olan insansınız. Xoşbəxt bir insanam ki, belə bir dahi ilə, yəni belə bir Azərbaycan o çiğin-çiğin ilə mən çalışmışam. Həm birinci hakimiyyət dövründə, həm ikinci hakimiyyət dövründə. Mən deyim ki, 17 yaşdan əmək fəaliyyətinə başlayanda Heydər Əliyev Azərbaycanda, yəni Heydər Əliyev rəhbəri eləyirdi Azərbaycana. 23 yaşında mən SSRİ Ali Sovetinin deputat olmuşam. Ən gənc, deməli, komsomolçu. Millət vəkili. Azərbaycanı Moskvada təmsil eləmişəm. Bu da bir tarix. Bəli, üç dəfə namizədliyim verilibdir. Eyni zamanda ulu öndərimiz ikinci dəfə hakimiyyətə gələndə, yəni ki, Azərbaycanı rəhbəri eləyəndə ilk müstəqil Respublikamızın yenə də deputatlarından biri mən olmuşam. Yəni, uzun müddət keçibdir, buna baxmayaraq, artıq mən yenə də onda 40 yaşında iki müstəqil respublikamızın deputatlarından, millət vəkillərindən biri mən olmuşam. O, yəni, ikinci hakimiyyət dövründə də bir 5 il ulu öndərimizlə yəni, əlaqəli çalışmışıq, səfərlərimiz, görüşlərimiz, yəni, tədbirlərimiz. Biz hər zaman qarşı-qarşıya o, yəni, xarici səfərlərində də növbəli ilə deputatları özü ilə aparırdı. Yəni, mən də Türkiyə və Almanya səfərlərində prezident deməli, qrupbası ilə bir deputat kimi, millət vəkili kimi xarici ölkələrdə mən də olmuşam prezidentimizdən bir yerdə. Mən sahatlarla yox, deyim ki, sahatlardan da çox danışsam da ulu öndərimizlə mənim xatirələrim bitməz, tükənməz. Mən sizə deyim ki, insanlar mənə məsləhət verdilər ki, bu xatirələri siz rəsmləşdirin, siz tarixi bir şəxsiyyət kimi, yəni şahidlər kimi, tarixi bir şahidsiz. Vaxt olacaq, yəni ulu öndərlə işləyən insanları, ulu öndərlə çalışan insanları axtaracaqlar. Bunların get-gedə artıq azalacaqdır. Yəni, birinci hakimiyyət dövrü, ikinci hakimiyyət dövrünü demirəm. Bu dövrdə hələ çalışanlar çox olubdur. Yəni, cavanlar da olub, hələ onu görənlər də çox olub. Yəni, birinci hakimiyyət dövründə artıq mənim kadrlarım var ki, o kadrlarda baxıram, o insanlar həyatda yoxdurlar, artıq köçüblər. Doğrudan da vaxt olacaq, biz də həyatdan köçəcəyik. Yəni, bugün o insanları barmağla göstərirlər. Bəli, bu birinci hakimiyyət dövründə İdarə Əliyevin bir işləyib, onun yetişdirməsidir, onun deməli, komandasında olan adam olubdur. Mənə çox adamlar məsləhət bilir, bu xatirələri siz rəsmləşdirin, kitab şəklində salın. Mən sizə deyim ki, neçə illərdir mən əlimə qələm alıb o kitabı yazıram, ancaq nə başa gətirə bilmirəm, nə qutara bilmirəm, nə də ki, yenə deyirəm. Elə bir ki, bilmirəm, Allah təala hələ ki, mənə yol açmır, mən bunu yekunlaşdıram da. Nə bilim, bəlkə indi ömür vəfa verəcək, bunu yekunlaşdıracam, yekunlaşdırmayacam, bilmirəm. Hər dəfə əlimə qələm alıb, mən istəyirəm ki, davam eləyim. Yəni, əvvəli yazılıbdır, davam eləyim. Ancaq, yenə deyirəm,
Hardan başlayayım, harada qutarım? Başlamağa başlamışam, qutarmağa qutara bilmirəm. Qəlbinizdə olan məncə sevgidir, hansı ki onu bitirə bilmirsiniz. Bəli, bəli. Və davam etdiyəcək edirsiniz. Çox düzgün söhbətdir, çox düzgün söhbətdir ki, bu insan haqqında nə qədər danışsam da, nə qədər yazsam da qutarma ki, qutarmır. Sən onu bitirmək mümkün deyil. Bitirə də bilmirəm. Yəni, kimsə gedib oturub arxivlərdə, sənətlərdən, nə bilim deyil, arxiv sənətlərindən baxır, toplayır, materiallardan baxır, toplayır. Bunlar mən bu arxivlərdən istifadə eləmirəm. Şəxsi yaddaş arxivimdən istifadə eləyirəm. Bu da yekunlaşmır. Mən ha fikirləşirəm, bu insan haqqında nəyi deməmişəm, hələ də baxıram ki, yox. Hələ deməli sözlər çoxdur, danışılası sözlər çoxdur. Yəni ki, bu insan Azərbaycan xalqı, bir mənim üçün yox, Azərbaycan xalqı üçün bir vergi olubdur, bilirsiniz. İndi müəllim dedi ki, yəni Peyğəmbər, bu bizim üçün bir vergi olub Azərbaycan xalqı üçün. Belə bir tarixi şəxsiyyət bir də bilmirik, nə vaxt olacaq, hansı dövrə qismət olacaq, hansı nəsildən nəsillə ötüb keçəcək ki, bu... Bəli, bugün onun yetişdirmələri çoxdur. Bugün onun ailə üzvləri, onun tərbiyəsini görən insanlar bugün Azərbaycanın, onun Azərbaycanda yarımçıq qoyduğu işləri davam elətdirir. Onun ailəsinin üzvləri, yəni onun oğlu, onun gəlini, onun nəvələri. Bu təbiidir, çünki belə bir insanın ailəsində böyüyən şəxsiyyətlər də ona oxşamalıdır. Onun əqidədə olmalıdır, xalqını onu kimi sevməlidir, yarımçıq qoyulan işlərini bəli, onlar daha davam etdirməlidir. Çox sevinirik, mən də çox sevinirəm ki, bəli. Heydər Əliyevin yoludur. Bəli, bu Heydər Əliyevin yoludur və onun əməllərini davam etdirənlər var, görürük. Bunu görməyənlər görsünlər, o deyim, ağ desinlər, qarıya qara desinlər. Yəni, kordur bu insanlar ki... Heydər Əliyevin qurduqlarını, yaratdıqlarını bugün davam etdirənlər var. Onun yarımçıq qalmış arzularını davam etdirənlər var. Mən siyasi dildə danışmıram, çünki siyasətçilərimi çıxır, bəli, o qədər Heydər Əliyev haqqında belə siyasi dildə danışır. Mən sadə bir vətəndaş kimi, onu tanıyan bir insan kimi, ona yaxın olan bir insan kimi. Yəni, içimdən gələn şəkildə deyirəm ki, insaf da yaxşı şeydir. Nəyə görə bugün çiçəklənən, bu boyda inkişaf eləyən Azərbaycanımızı, dövlətimizi tanınmış, dünyada tanınmış dövlətimizi görmürlər. Başqa-başqa şeylərdən dururlar, xırda-xırda cılı-cılı şeyləri danışırlar. Ailə ailədir, ailədə də cılı söhbətlər olur. Bunu yəni böyütməklə, bunu şirtməklə o ailə dağıla bilər. Axı, olmaz bu dərəcədə, yəni xırda bir şeyləri gətirib, sən böyüklərdən danış, böyük görülmüş işlərdən danış. Xırda bir şeyləri gətirirsən, elə bir xalqın gözündə böyüdürsən ki, belə şey ayıbdır. Doğrudan, mən utandıram şəxsən bir Azərbaycan vətəndaşı kimi ki, doğrudan bu görülən işləri, Azərbaycan xalqı üçün görülən bu işləri, niyə bunları misal üçün danışmırıq biz, yaxşıları danışmırıq? Harada gedirik, nöqsan axtarırıq, harada bir xırda cüzü, bir cılız işi biz axtarırıq ki, bunu böyüdək, bunu danışaq. Və Təlan xanım, bir ailəyə böyülük eləmək belə çətindir, amma bir xalqa böyülük edib, hər bir xırda işə fikir verib, təbii ki, bu hər insanın işi deyil. Və mən istərdim ki, gözəl bir sujet izləyək, ardıca isə davam edəcək. Müşəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Xalqı dünyada tanıdan onun fitri istedadlı alimləri, mütəfəkkirləri və tarixi şəxsiyyətlərdir. Daxili səviyyəsinə çatmış tarixi simalar əslində Tanrının sevimli bəndələridir. Heydər Əlrızaoğlu Əliyev kimi. Heydər Əliyev Azərbaycan xalqının canlı tarixidir. 20-ci əsrdə Azərbaycan siyasi tarixində özünə məxsus yer tutmuş, əzəmətli canlı örnək olan dahi lider Heydər Əliyev totalitar Sovet rejimində belə Respublikamızı parçalanmaq təhlükəsindən xilas etdi. Heydər Əliyevin rəhbər və lider kimi tarixi fəaliyyətləri nəsillər üçün böyük bir məktəbdir.
onun dərin yaddaşı, iti məntiqi, gərgin siyasi vəziyyətlərdən ustalıqla çıxmaq bacarığı, mürəkkəb siyasi situasiyalarda qərar vermək qabiliyyəti, uzaq görənliyi, intellektual gücü, sabaha analitik baxışı xalqımızın yalnız bugünü üçün deyil, gələcəyi üçün də böyük perspektiv açdı. Öz ömrünü doğma xalqına həsr edən böyük insan 1923-cü il mayın 10-da Azərbaycanın dilbər gürşəsi olan Naxçıvan şəhərində dünyaya göz açıb. O, 1939-cu ildə Naxçıvan Pedagoji Texnikumu bitirdikdən sonra Azərbaycan Sənaye İnstitutunun Memarlıq Fakültəsinə təhsil almış, təəssüflər başlanan müharibə onun təhsilini başa çatdırmağa imkan verməmişdir. 1941-ci ildən Heydər Əliyev Naxçıvan Muxtar Respublikası Xalq Daxili İşlər Komissarlığında və Naxçıvan Muxtar Respublikası Xalq Komissarlığının Ali Sovetində şöbə müdiri vəzifəsində işləmiş, 1944-cü ildə Dövlət Təhlükəsizliyi orqanlarında işə göndərilmişdir. Bu dövrdən Təhlükəsizliyi orqanları sistemində çalışan Heydər Əliyev 1964-cü ildən Azərbaycan SSR-i Nazirlər Soveti yanında Dövlət Təhlükəsizliyi Komitəsinin sədr müavini, 1967-ci ildən isə sədr vəzifəsində işləmiş, general-mayor rütbəsinə qədər yüksəlmişdir. Həmin illərdə o Leninqradda xüsusi ali təhsil almış, 1957-ci ildə isə Azərbaycan Dövlət Universitetinin Tarix Fakültəsini bitirmişdir. Azərbaycan Komünist Partiyasının Mərkəzi Komitəsinin 1969-cu il iyul plenumunda Heydər Əliyev Mərkəzi Komitəsinin Azərbaycan Komünist Partiyasının birinci katibi seçilərək Respublikanın rəhbəri olmuşdur. 1982-ci ilin dekabrında Sovet İttifaqı Komünist Partiyasının Mərkəzi Komitəsi siyasi bürosunun üzvü seçilən Heydər Əliyev SSR-in Nazirlər Sovetinin birinci müavini vəzifəsinə təyin edilmiş və SSR rəhbərlərindən biri olmuşdur. O, 20 il ərzində 4 dəfə Lenin, Qırmızı Ulduz Ordeni ilə, çoxlu medallarla təltif edilmiş, 2 dəfə Sosialist Əmək Qəhrəmanı adını almış və bir çox xarici dövlətlərin orden və medalları ilə təltif olunmuşdur. Azərbaycanın son 30 ildən artıq bir dövrünü əhatə edən tarixi taleyi Heydər Əliyevin adı ilə qırılmaz tellərlə bağlıdır. Bu illər ərzində xalqın ictimai siyasi, iqtisadi və mədəni həyatının bütün sahələrində dirçəliş məhz onun adı ilə əlaqədardır. Heydər Əliyev rəhbərlik etdiyi dövrlərdə daim tərəqqisi üçün çalışdığı, zəngin mədəniyyəti, böyük tarixi keçmişi ilə hər zaman gürur duyduğu və gələcək nəsillərin taleyi üçün düşündüyü doğma yurdu Azərbaycanı bir dövlət kimi zamanın ağır və sərt sınaqlarından çıxarmışdır. Azərbaycan, nə qədər bu millət var.
deyəcək, Heydər xalqım deyəcək, Xalq Heydər söyləyəcək. Çətin zamanda gücümüz, qüvvətimiz Sən bizim bu dünyada ən böyük sərvətimiz Millətin imzası var, imzaların içində Sənə halaldır halal, ülvi məhəbbətimiz Sən elə bizi əsən Səninlədir gələcək Nə qədər Azərbaycan Nə qədər bu millət var Heydər xalqım deyəcək Xalq Heydər söyləyəcək Heydər xalqım deyəcək Xalq Heydər Sujetimizi izlədi, hörmətli tamaşaçılarımız və mən istəyərdim ki, təbrik mənim sizlə davam edək. Heydər Əliyev Yeni Azərbaycan Partiyası yaratdı. Bəli. Hər birinizin fikirlərini alacaq. Buyurun, təbrik mənim. Əvvəla, Heydər Əliyev o partiyanı yaradan dövrdə Naxçıvanda yaşayırdı. Mən sizə deyim ki, o şəraitdə ki, o yaşayırdı. Heç kəs yaşamazdı. Və bu günləri şahidi olanlar da hamısı deyir ki, biz orada o kabinetə, o idarəyə, kabinetə girəndə titrədirdi. Amma Heydər Əliyev otururdu lampı ışığında, adı peçin böyründə, odun peçinin böyründə. Biz çox böyük əziyyətlərlə partiyanın yaradılması və partiyanın nizamnaməsinin hazırlanması o şəxsin özü idi. Yəqin, çoxunuz bunu bilirsiniz. Onu burada hazırlayıb gətirib aparıblar. Göstəriş vermişdi. İndi istəmirəm adını çəkməyə. Çünki o yoldaşda çox böyük yoldaş olub. O yoldaşın da respublikamız üçün çox böyük əmək olub. Amma o hazırlayıb apardığı variantı oxuyub, onun yanında deyib ki, mən sənlə razıyam yazdıqları var. Amma icazə verməm, onu tədbirdə özüm yazdım. Heydər Əliyev
o partiyanın nizamnaməsini, mərəmnaməsini öz əlinə yazdı. Və ikinci dəfə deyib ki, sən inciməsən, mən bunu çıxardım, bilirsiniz. O partiyanı yaratdı, özə o partiyanın ətrafını ağıllı insanlar, bacaqlı insanlar bildir ki, bu Heydər Əliyev yaradan partiyadır və onun ətrafında yığışdır, cəmləşdirlər. Mən də Subqay şəhərində o partiyanın yaranmasında, çünki o vaxtları, indi bilməm, efirə demək düzgün olar olmaz, mən vəzifədə idi. Yəni ki, böyük də vəzifədə deyildim, zavod işləyirdi. Amma imkanlarım var idi ki, hansısa köməkliyi eləməyə, hansısa kollektivi yığmağa, aydınlaşdırmağa, izah eləmək. Çünki baxmayaraq ki, mən parti işində işləməmişəm, amma uzun müddət iç partiya təşkilatlarının kağıtlı olmuşam. İctimai işlərin hamısını iştirak eləmişəm. Yəni ki, ona mənə gücüm çatır. Cəmaat da qəbul edir, hamı da qəbul edir. Çünki hamı bilir ki, bu yaradan Heydər Əliyev. Əgər bunu kimsə başqa adam yaratsaydı, yəqin ki, o partiyanın ətrafına bir elə insan yığışmazdı. Amma Heydər Əliyevin adı ilə hamı o partiyaya yaxın gəldi və partiya özünü göstərdi. Deyiləxan, partiya, dürüstsüz nəzəri, düzgün istiqamət götürdü, düzgün həqiqətləri götürdü, həyatın inkişafı üçün lazım olan işləri götürdü. Cəmaat da bunu başa düşdü və öz işlərində də onu rəhbər tutdular. Və həmin partiyaya daxil olan insanlar və rəhbər vəzifədə olan insanlar partiyanın rəhbərində şəxsən olan hörmətə görə öz işlərini böyük bayaqa deyirdi. Bayaqları siz də dediniz, hamımız dedik. Heydər Əliyev bu günləri İlham Əliyevin işinin yüksək olması, Heydər Əliyev məktəbi qutarmış bir adam dedi olmalıdır. 5 dəqiqə deyirəm, yarın olsun qayıtdı, Leyla xanım, Allahın da olsun, valla ürəyinə deyirəm, bir saat çıxış edirdi. Hamımız heyrat olur. Bir də ailənin içində övlad 24 saat ata ilə bir yerdə olsun. 24 saat əlbəttə ki, Heydər Əliyev, sözüm nədir? Heydər Əliyev düzdür, mən 24 saat dedim, səhv dedim, çünki Heydər Əliyev özü 16-18 saat işləyirdi. Amma ailədə olurdu da, adam ailədə. Bu övlad da bunun yanında olurdu. Yəni, o məktəbi orada Leyla da görüb, o məktəbi Mehriban xanım da keçib, o məktəbi obri övladları da keçib, Seyil xanım da keçib, hamısı keçib. Ona görə başqa cür ola bilməzdi. Mən 2003-cü ildə İlham Əliyevin prezidentliyində çıxış eləmişim. Orada bir cümlə işlətdim. Bugün dediyim sözü işlətdim. Orada qabıl olundu ki, düz deyirəm. Deyirəm, əvvələ bu İlham Əliyevin, baxın görür, kimdir? Ailəsinə baxın. Babası kimdir? Xalası kimdir? Evin içində olanlar kimdir? Zərfə xanım, mən görmüşəm Sumqayıqda eskazov odunda. Bu qadın protokaz başında, dabıqa başında əyninə də bir dənə sırxlı giymişdi o fəylə paltarı. Çexləri gəzdi. O Sumqayıqda məşğul olurdu sənayə tullantılarının istehsalatı zəhərli maddələrin gözə təsirini öyrənirdi. Gəlirdi özü, heç kəs deyə bilməz ki, bu Heydər Əliyev yoldaşı. Zavudda göründə bu söz nədə? Yəni, belə bir ananın oğlu, belə bir atanın oğlu necə olmalı idi ki? Və yaxud da kimsə də burada bir başqa oğlu, siz deyirsiniz, siz çox gözəl dediniz sözü, mənə doğrudan da ürəyim deyirsiniz. Bugünlər hansısa bir çatma mazlığı görüb, bunu şirdib fil eləmək, oradan nə qədə? Onlar da, Tərlan xanım, daxilən o qədə xəbis adamlardır, çirkin adamlardır. Adətən eləsə, söhbətlərin ailənin də daxilində görsün ki, olur. Bir də yaxşı şey demir. Bir dənə balada piş yeyib, bir dənə də klarinet ağrıyanı, özür qələ bir dənə də qoşuş uzun olsun, çalır bütün ailəmə ki, belə. O qəlbi qara insanlarda hansı göz düşüncələri ilə qəbul edirlər onu. Hər şeydə pisliyaklar var. Yaxşını de də, yaxşını gör, yaxşını de. Mən deyirəm, o pis olan hər bir insan səhifə ola bilər. Yaxşılığı da görmək lazımdır. Hər bir insan səhifə ola bilər, hər dəqiqədə səhifə elə bilərsən. Amma o sənin qarşında duran, sənin 99 dənə yaxşı işini qoysun kənarda, bir dənə səhifini. Götür bunu şirk bütün ailəmə cəhəsə ki, bu filan kəsin nəyə görə? O daxil o qədər xəbis, o qədər çirkinlikdir ki. Yəni bu... Onlar da bilirsiniz nədən irəli gəlir? Mən açıqca sizə söyləyindim. Misal üçün, yerlərdə rəhbərlər var da, sizəni təyin edib axı prezident. Orada işləməlisən namusla, qeyrətlə, vətəndaşa xidmət eləməlisən. Onlar öz işlərinin öhdəsindən gələ bilmədikləri üçün vətəndaş məcburdur, gəlir çıxır prezident aparatına, Ali Sovetə, başqa yerlərə şikayət eləməyə. Ay, balam, icazə verin, qoy prezident dünyada Azərbaycan haqqında qlobal problemlərlə məşğul olsun. Onun işi bundan ibarətdir.
verir. Yoxsa gəlsin kiminsə nəyisə bir evi damır, nə bilim bu günləri çörəyi yoxdur evdə yeməyə. Amma bu problemləri icra başçıları həll eləsinlər. Və sizi nə üçün oturdublar orada? Onun üçün də deyirəm ki, Allah qəni qəni Heydər Əliyev rəhmət eləsin də, o böyük şəxsiyyət idi. Yəni, misal üçün, o dönəmi, onun öz dönəmində girirdi, vətəndaşlarla görüşə gedirdi regionlara. Vətəndaşlardan bir-bir məktubları özü alırdı. Xatırlayırsınız da o günləri. Alırdı və özü də gəlirdi, baxırdı, onları araşdırırdı, onlara nə cavab verirdi, özü bilirdi. Və də problemi də həll eləyirdi, həllini tapırdı o problemi. Amma bugün... Bugün mən şəxsən çox üzgünəm, üzülürəm bəzən də çox ki, yəni bu günləri bizim prezidentimizi böyük bir blokadaya alıblar ətrafındakilər. Qoymurlar ki, xalqla görüşsün. Biləcəriyə gəldi, inanın Allaha. Biləcərdə açılış vardı da orada, tunel açılışı. Ay, səhər saat 9-dan 1-ə qədər bütün dükanları bağladılar. Açmayacaq susu. Ay, balam, niyə bağlı? Prezident gələcək. Ay, qoy, prezident gəlsin, görsün, gözəl işlər var da burada. Niyə qapadırsınız cəmatın dükanlarını? Bax, belə eləyirlər ki, xalqla prezident arasında nə isə yaratmağa çalışırlar, amma onu Allah buraxmayacaq. Çünki İlham Əliyev bizə Heydər Əliyev üçün əmanətidir. Və biz xalq olaraq hər zaman onun arxasındayıq, onun ətrafında birləşmişik, heç bir zaman əmanətə xəyanət etməyəcək. O birisilər nə inirlər eləsinlər, gücləri çatmayacaq. Eləyə bilməyəcək. Onlar 5 nəfərdir. Bu 10 milyonluq Azərbaycan xalqıdır. 10 milyonluq Azərbaycan xalqının ən az ən azı 99 milyonu İlham Əliyevin tərəfindədir. O 5-6 nəfər olsun da, bu nəyə bilər? Doğrudur. Sizin bir dənə də söz, mən də o işlərin şahidiyim bugünlər ki, təyinat verilir, təyinatı sən başa düşü oturduğun kreslo nə üçündür sən? Ay, sağ ol. Əgər sən onu başa düşmürsənsə, yəni ki, bu böyük çıxmasın. O məsuliyyəti hiss eləsinlər. Mən 11 il... Kimyədə məhsələrində direktor işləmişim. Heç kəs deyə bilməz ki, mənə qapımda kimsə axran olub, kimsə nə bilir. Ay, sağ ol. Və yaxud da ki, onlar bu saat, qabıl saat, qabılım olub, hər həftə olub. Amma ki, həmcə qapımda, fəylir. Bəli, sizdən imdad olun. Mənim direktor işləməyimi yaradan, məni direktor kimin göstərən o fəhlədir. Ay, sağ ol. O fəhlə mənə yarımı nəyə görə oturmalıdır, bir həftə gözləməlidir ki, mən bugün nə bir təzili işim var, mən bir həftədən sonra qabıla gedəcəyəm. Hələ bu məni qabıl eləyəcək, ya eləməyəcək. O da bilinmir. O da hələ bilinmir. Aylarla qalırlar qapıların arxasında. Allahın da olsun, bu televizordur, ekranın da qarşısında oturan çoxlu şahitlər var. Həmişə qapım açıq qalır. Nə gözəl. Fəhlə gəlib, özə qoymamışam, o fəhlə gəlsin, paltarını çıxatsın, nə bilə bir geyinsin, bir dandı qarşıq bağlasın, direktorun yanı gəlir. Direktor kimdir? Rəhbər işçi kimdir? Əlbəttə olmaz. Bunu gələk dərk eləsə ki, sən kimsən axı? Sənə bu günləri bunu tapşırırlar, sənə bu insanları rəhbər tapşırırlar. İndi çox adam deyir ki, Təbriş müəllimin qabılda nə vaxt gedərdik, qapısını az qalardıq ayağımızın açıq. Düz edirdiniz. Elə də olmalıdır. Necə olmalıdır ki? Direktör xalqın qayıqısına qalmaq üçün qoyur. Soruşsa, üniversitədən başlayıb, bu günlər Sumqayıtda, Leyla xanım Sumqayıtda yaşayanda ola bilir. Tutaq ki, mən bu günləri hansısa bir hüzurə gedim. Heç yerində qalmaram. Yəni ki, bu Sumqayıt bir kənddir. Böyük bir kənddir, yəni hamımız birbirimizi tanıyırıq. Görsən, zəng edirlər ki, orada, məsələn, mən doğrudan da həyatımın o qədər özümü xoşmaqda hiss edirəm ki, görürəm ki, bir-bir gəlib görüşürlər, hal-əhval-tutulur. Çıxıram dalımda bir 10 adam çıxır, yola salır. Biri deyir ki, filan vaxtda gəldim uşağımı sınıfda, biri gəl. Bu şəhriyər arafları var, şahmatistlər. O da mən o atasını dedim. Deməli, elə xan, bunun atası gəldi mənə yağma ki, atas mənə kömək elə uşaqları birinci dəfədə göndərəm yarışa. İmkanım yoxdur göndərim. Bilməyəm, Kiyevə gedir, yoxsa Minskə gedirdilər. Bacı qardaş. Söhbət elə bunlara, fələllah, nəyin varsa eləyəsə ki, bu uşaqlar geçsin də. Bu günlərim, mən inanırsınız ki, hər dəfə onların adı çəkiləndə ki, bu şahmatda birinci yer tutdu bu. Allahım dostum, ürəyim elə bir ki, rahatlanır ki, mənim də orada nəsə bir əməyim var. Atasının yadından çıxmış deyil, gecən nədə dedi ki, kim elib, çıxanda dedim ki, mən sənin yadında yanım. Dedi, yox. Dedim, təbrik adından tanıyırsan. Deyəndə ki, təbrik adından tanıyırsan, deyir, hə, tanır. Deyirəm, indi sən 15 il bundan qabaq gəlmişdin. Mən də onda hamı kimi cavanıdım, saçım qara idi. Dəyişilmişsiniz, tanımayın. İndi qocalmışam, həm də kökəlmişam. Onu da görməyə tanımaya bilərdim. Mən bir dənə misal çəkim, sizə rəhmətli Dəmirəldən, Türkiyənin 9-cu prezidentinə. Allah sizin də keçənlərinizi qəni-qəni rəhmət eləsin. Çox, çox yaxın dostuydular olar. Mən onu kim bilməsə, amma mən çox yaxşı bilirəm. Demək, deyirdi ki, oturub söhbət eləyəndə də, deyirdi, qızım,
Nə peşənin sahibi olursansa ol, amma arxanı görəcək, arxada bir gözün olacaq. Arxada nədən gözün olacaq biliyor musun? Arxanca gələn o milləti görəcəksən. Əgər onlar sənin arxandan gəlirlərsə, sən də onları görə bilirsənsə, səndən bir şey olacaq. Amma onları görə bilmirsənsə, deməli, səndən heç nə olmayacaq, peşinəsən. Və Allah onu qəni-qəni rəhmət eləsə, düzdir qızım. İnsan keçmişini görməlidir, ona dəyər verməlidir, onu qorumalıdır qızım. Və özəlliklə də bu millət, səni ucaldan bu millətdir. Bu millətin qeydinə qalmaq lazımdır. Biz bu günləri Heydər Əliyevi yad edirik, Heydər Əliyevi yadımıza çağırırıq. Amma siz çox gözəl elədiniz ki, Dəmrənin adını çəkdiniz. Çünki o ağır vaxtlarda Dəmrə gəlirdi Naxçıvana və yaxud da Heydər Əliyev hər hansı bir zənginə, hər hansı bir sözünə Dəmrə çox böyük, yüksək səviyyədə reaksiya verirdi. Və Azərbaycan xalqının o ağır günləri üçün Allah Dəmrələ də qəni-qəni rəhmət eləsin, bizə Heydər Əliyevə böyük qardaş kimi qardaşlıq münasibət göstərib, onun göstərdiyi münasibət, onların dostluq münasibətindən Azərbaycan xalqı ümumiyyətlə Naxçıvan zamanında çox xeyir görüb. Əgər Heydər Əliyev o illərdə Naxçıvana gəlməsəydi, Leylə xanım, inanın ki, Naxçıvan yerli dibli yox olur. Görürsünüz, xəritədə görürsünüz. Naxçıvan bugün də blokadadır. Amma Naxçıvanın bir dənə daşına toxunula bilmədi, çünki atırdılar da. Məsələn, bizim rayonda da neçə dənə insanı qırad atdılar, dəydi, öldü. Amma Heydərəm hamısı qarşısını aldılar. 21-ci il Kars anlaşması var da, ora heç kəs girə bilməz axı Naxçıvana. Çünki Türkiyənin haqqıdır, Atatürkün anlaşması var. Heydərəm ondan istifadə edirdi, amma o istifadəni Dəmrəl dayaq dayanırdı. Doğrudur. Allah ona da qəni-qəremə edirəcəm. O iki qardaşın, iki qardaşın... Amma indi Tayyip Erdoğan da doğru hərəkət edir. O da elə bir ki, Heydər Əliyev üçün qoyduğu yoldan gedir İlham Əliyev də. İkisi də hər çətin günündə Tayyip Erdoğanın, İlham Əliyev onun yanındadır. Bəli, bəli. Yəni, halal olsun ona. Eyni siyasətdir. Bəli, eyni siyasət davam olur. Eyni qardaşlıq münasibətidir. Biz bu günləri bəli, onunla fəxrləməliyik ki, onların da hamısının kökündə, onların da başında Heydər Əliyevi şəxsiyyəti durur. Bəli, düzdür. Heydər Əliyevin yüksəliyi durur. Dəmrəl Heydər Əliyevə baxanda Heydər Əliyevin söhbət eləyində birini kiminə söhbət eləyir. Yəni, Dəmrəl də elə belə adi bir insana o münasibəti göstərmir. Və bugünkü prezident də Dəmrəlin qoyduğu yolundan gedir, çünki o da bilir ki, İlham kimdir, İlham Əliyev kimdir. Bəsinecə. Məsələ bundadır ki, bu kök var deyə, bunlar bir-birlərinə qarşı elə münasibəti, ondan da ancaq Azərbaycan xalqı xeyir görür. Deyər ölkələr qısqanır bizlərə, amma... Naxçıvanın elə bir coğrafi yerləşib vəziyyətləri ki, Naxçıvanda Heydər Əliyev o illərdə gəlməsə, ona görə deyirəm ki, o peyqəmbərdir, onu Allah... Bəli, göndərdi də, qurtarıcı peyqəmbər göndərdisi. O elə bir vəziyyətdə çıxartdı Naxçıvanı. Olmasaydı Naxçıvan çoxdan yox idi. Çünki işqal olunan rayonlara nə var ki? Onlar hələ uzaqdan gedməli, amma Naxçıvan ortalıqda idi. Bütün dövrənin içində Naxçıvan tək qalmış. Yəni, çox şeylər var. Bir söz, yenə deyirəm, Heydər Əliyevin gördüyü işləri... Pəllən xanım heç vaxt o kitabı yadı baxıraq çatdıra bilməyəcək, çünki orada böyük sirrlər var. Ona elə bir qüvvə istəyir ki, Pəllən xanım Allah 100 il ömür versin ki, onu axıra çatdıra. Hər gün insan kəşf edir. Çünki onu çatdırma çox çatdır. Kitabını yazmışam, indi bugünlərdə artıq çapa hazırlamışıq, çapa gedir. Orada da çox böyük xatirələr var Heydər Əliyev. İnşallah. Və istəyərdim Qəmər xanım, buyurun. Mən yenə də Xalidə xanımın sözünün qüvvətinə gətirib çıxardıram. Biz gözəlliklərimizlə bərabər, inkişafla bərabər eyblərimizlə hər zaman deməliyik. Çünki hər zaman tənqiddən bir nəticə çıxartmalıyıq. Və bugünkü gündə mən bilirəm, bugün Azərbaycan xalqı efirlərdə oturub hamısı baxır. Çünki onlar üçün dəyərli bir insanın söhbəti gedir bu günləri. Və hər kəs bu gün işindən, gücündən azad olub, o böyük dahinin sözlərini, onların xatirələrini eşitmək istəyir. Yeganə bir şeydir ki, mən də bugün Azərbaycan xalqından bircə şey istəyirəm ki, Tanrı özü o vəzifə yerlərdə olan vəzifələr şəxslərin ürəklərinə insaf salsın, vicdan qoysun ki, bugün Heydər Əliyevin qurduğu, yaratdığı Azərbaycan dövlətinin aparıcısı İlham Əliyevə xələl gətirməsinlər. Yəni, yerlərdə o vəzifələrinin elə istifadəsinlər, xalq üçün yaşasınlar. O kreslonun həqiqətən də prezidentimiz onların özlərinə, öz ailələri üçün yox, millətimiz üçün verib. Və onların bu günləri bizim dəyər verəcəyimiz insanları
sonradan peşiman olmadığımız insanları bu günleri halka tanıtsınlar. Halkın ehtiyacı olan insanları. Bəli, qoyun sonradan peşmançılık çekmeye ki. Mesela bu günleri Heydər Əliyevi bizim aramızda yoktu, biz peşman değiliz çünkü onun davamçısı var. Ve o davamçısı doğrudan da bugün Azerbaycan halkını bu derecede çekilendirmeyi hamısının göz qabağındadır. Ve düşmanlar kör olublar, həddindən artıq. Ve koyun o yerde olan müessisə, idarə, rayon başları onun yolunu devam etsinler. Heydər Əliyevin koyduğu yolu devam etsinler. O vicdanı yaşasınlar. Teşekkür ederim. Bir de sizin hürmetli kəlmədiyimde olan, ben elə deyirəm kəlməmidir. Mən misal üçün hürmetli prezidentimizi de o kadar kızım çok istəyirəm ki, dünyalar kadar. Onun bir dənə yerişi, onun bir dənə duruşu, onun xarici devlet adamları ilə, yəni nazirləri ilə, deyim ki, bu günləri prezidentləri ilə duruşu milyona, milyarda dəyişmərəm kızım. Allah onu bəd nəzərdən qorusun kızım. Mən ondan her zaman gurur duymuşam, ailəm də, özüm də. Elə Azərbaycan xalqı ilə bərabər hamımız biz onu çox istəyirik. Teşekkür ederim Xayda xanım. Var olsun. Təlan xanım, buyurun. Yerimiz çok genişlendi. Çünkü ancak siz evvelceden Yeni Azerbaycan Partiyasının yaranması hakkında mövzu koydunuz. Yani artık mövzudan çok kenara çıktı. Benim dikkatimde kaldı bu mövzu. 1992 ilde Yeni Azerbaycan Partiyanın təsisçiləri bu partiyanı yaratmak kararına gelende, yani ki bəli, partiyanı yaratmak məqsəd oydu ki, bunun başında Heydər Əliyev durmuşdu. Onsuz da bu partiyanın proqramını o hazırlamışdı. Hamı bilirdi ki, bu partiya bir yanlış yol tutmaz, düzgün, xalqa düzgün yol göstərəcəkdi. Müstəqil cavan respublikamızın, müstəqil respublikamızın möhkəmlənməsində, inkişafında ancaq bu partiya istiqamət yaradacaqdı xalqda. Mən sizə deyim ki, həmin təsisçilərdən biri də mənəm, Bərdə rayonunda 92-ci ildə mən həmin partiyanın yaranmasının təsis olmuşam. 93-cü ildən həmin partiyanın üzvüyəm. Mən o vaxtı yerlərdə biz bu partiyanı yaratmaq istəyəndə insanlarda bir xof olduğu üçün çox adam, yəni Heydər Əliyev hakimiyyətə gəlməmişdi Azərbaycana, bir xof var idi insanların çoxunda, çoxu bu partiyanın üzvü olmaq istəmirdilər. Biz təbliğ edirdik, təbliğat aparırdıq, xalqın içində, cəmaatın içində vəzifədə xüsusilə olan adamlar bu partiyanın üzvü olmaq istəmirdilər, bu partiyaya yaxın gəlmək istəmirdilər. Çünki onlar vəzifələrini itirməkdən qorxurdular, yaxud da ki, fikirləşirdilər ki, ay, bu partiyanı mən gedərəm üzvü olaram, yaxud da bu partiya haqqında mən gedərəm təbliğat apararam, mənim ailəmə, mənim yəni ki, tutduğum o vəzifəyə bir xələl gələr. Mən də o vaxtı vəzifədə işləyirdim, yenə deyirəm, rayonda ikinci bir vəzifə idi, rayon xalq deputatları sovetinin sədri. Mən əksinə yenə o riskə də getdim, mən bilirdim Heydər Əliyev, yenə deyirəm, Respublikaya gəlməlidir və xalqı bu çətin vəziyyətdən qutarmalıdır. Bizim artıq müstəqil Respublikamızı qoruyub saxlayan ancaq o olmalıdır, möhkəmlədən ölkəmizi, dövlətimizi möhkəmlətmək üçün ancaq o bu xalqa rəhbəri. Və ürəklə də həmin partiyaya mən üzv oldum, yəni 93-cü ildən. O vaxtı, yəni mən yaxınlaşıb biz partiya təbliğat aparanda, xalqa müraciət edəndə, vəzifədə olan adamlara ki, müraciət edir, gəl bu partiyanın üzvü ol, yaxın gəlmirdilər. Əllərin belə yerləyib keçirdilər ki, sən nə danışırsan, nə partiya, nə belə görürdüm ki, bəli, həmin adamlar mən demirəm, bir Heydər Əliyev hakimiyyətə gəldi, artıq Respublikamızda inkişaf yolu da məlum oldu. Ondan sonra həmin iqtidar partiya olan Yeni Azərbaycan Partiyasının milyonlarla bugün minlərlə üzvləri də var. Və həmin partiya üzvü olanlar, iqtidarda, hakimiyyətdə oturanlar da həmin adamlardır. Onlar yəni gözlədilər, artıq partiya xalqı istiqamətləndirdi, Heydər Əliyev hakimiyyətə gəldi, sonra gəldilər həmin partiyanın üzvü oldular. Və bugün vəzifənin çoxunda həmin adamlar oturublar. Bu biraz DAP kimi olmasın demək. Amma yəni Heydər Əliyev lap Moskvada da otursaydı, o partiyanı yaratsaydı, Heydər Əliyev Azərbaycan xalqını uçuruma aparmazdı. Heydər Əliyev ağıllı, qabaq görən bir siyasətçi, bir dövlət xadimi idi. Ona görə o partiyanın başına yığışan insanlar Heydər Əliyevin başına yığışdılar. Və ona dəstək oldular. Heydər Əliyev də bunu bilirdi. Bilirdi ki, Heydər sevərlər,
onun ətrafına toplaşacaq və bu partiyanı yaratmaqla onun bütün əməllərinə sadiq olaraq Azərbaycan xalqını irəli, işıqlı bir gələcəyə aparacaqdır və belə də oldu. Bugün iqtidar partiyası olan Yeni Azərbaycan partiyası, bəli, gördüyümüz kimi xalqımızın inkişafında, dövlətimizin möhkəmlənməsində böyük rol oynadı və buna çox sevinirik ki, partiyamızın ömrü uzun olsun. Tərlan xanım, bir də bir söz deyim də sənə. Və ulu öndərimizin də ruhu şad olsun. Vacibdir, bitirirəm qısım. Vacibdir ki, gərək partiyaçı olasan Heydər Əliyev sevmək üçün. Əqidəsi olan insanlar, bəli, vacib deyil. Mən o partiyanın üzvü olanda əqidəmlə, yəni fikirləşmirdim ki, mən bundan Heydər Əliyev olan sədaqətimi bildirirəm, yaxud da ki, əqidəmi bildirirəm. Mən elə Əliyevçi idim, əqidəmi də xalq bilirdi. Mən Əliyevçiyəm. Lap belə, Yeni Azərbaycan partiyası yox, başqa bir adda olsa da partiya, mən yenə deyirəm. Mən heç siyasətlə məşğul, deyim ki, geniş məşğul olan insan da deyiləm, o partiyanın üzvü olsam da. Yəni, onun tərkibində mən ictimai vəzifələrdə daşımışam, ondan sonra yenə deyirəm, məşğul olmuşam ki, yəni insanlarla mən bacardığım qədər, Yeni Azərbaycan partiyası mənə heç nə verməyibdir. Mən sizə deyim. Mənə verilənir, mənə dövlət İdarə Əliyev verilir. Vaxtımız çox azdır. Zaman qızım, nə Komünist Partiyasının üzvü olmamışam, nə yapın, nə bir başqa partiyanın. Amma mən şəxsən Əliyevçi olmuşam. Sədaqətli Əliyevçi. Hər zaman elə də davam edəcək. Bilirəm, danışılası sözlərimiz çoxdur, amma canlı yayımda artıq efir vaxtımızda bitir. Hörmətli tamaşaçılarımız, sonda mən bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, bugünkü dəyərli qonaqlarımız Azərbaycan və SSR-nin Ali Sovet deputatı, sosialist əməyi qəhrəmanı, prezident yəqayətçisi Tərlan Musayeva bugün qonağımız oldu. Təşəkkürümü bildirirəm. Və qadın hüquqları müdafiəçisi Qəmər Əliyarova qonağımız oldu. Peşəkar diktor Xalidə Əhmədova bugün 2 saat ərzində bizimlə bərabər oldu və əməkdar mühəndis Təbrik Quliyev. Təşəkkürümü bildirəm hər birinizə. Çox sağ olun. Mən öz adımdan da xüsusi təşəkkürümü bildirəm. Çünki biz gənclər hər zaman sizlər bizim üçün örnəksiz. Təşəkkürümü bildirəm. Və hörmətli tamaşaçılarımız, bugünkü verilişimiz sona çatdı. İnşallah gələn günlərdə görüşmək müdürlə. Sizinlə mən Leyla İlqar oldum. Sağ olun. Özünü tanımaq üçün Sənsə dünyadan göçdün Ürəkdə yaşamaq üçün Sən dünyanı dəyişib Qəlbdə abidə qurdun Cismin burada uyuyur Əbədiyyətdir yurdun Tarixlərə yazılan Şəxsiyyət var ilahi Adını xalqın verdi dahi Tarixlərə yazılan şəxsiyyət var ilahi Adını xalqın verdi dahi Sənə çatmaq gərəkdi Ölümün özü belə varlığına baş əydi Sənə çatmaz dirbəsən, sənə çatmaq gərəkdi Tarixlərə yazılan şəxsiyyət var ilahi Adını xalqın verdi Dahil
gözəl ömür yaşamaq Allahın bəxşişidir. O dünyada da belə ruhun dayaqdır bizə, sən əbədi qovuşdun müqəddəs sevgimizə. Tarixlərə yazılan şəxsiyyət var ilahi, adını xalqın verdi dahi. Özü tarix yaradan şəxsiyyət var ilahi, adını xalqın verdi. Çatmaz zirvəsən, sənə çatmaz gərəkdi. Ölümün özü belə varlığına baş əydi. Sən əl çatmaz zirvəsən, sənə çatmaz gərəkdi. Tarixlərə yazılan şəxsiyyət var ilahi, adını xalqın verdi dahi. Özü tarix yaradan şəxsiyyət var ilahi, adını xalqın verdi dahi. Sənə çatmaq tərəydi. Ölümün özü belə varlığına baş əydi. Sən əl çatmaz zirvəsən, sənə çatmaq gərəydi. Tarixlərə yazılan şəxsiyyət var ilahi, adını xalqın verdi dahi. Özü tarix yaradan şəxsiyyət var ilahi, adını xalqın verdi dahi. Sən dünyanı dəyişib qəlbdə abidə qurdun, cismin burada uyuyur əbədiyə.